Mən live-dan çıxmışam. Mütəəssifanə mən live-dan çıxmışam. Ona görə çətinə düşdük. Zahirən ki, niyə çıxmışam da xəbərim yoxdur. Amma çıxmışam. Oldu, tamam. Tamam. Unable to join gene yazdı ama ben bir de bakım. Tamam. Oldu. Oldu lan. Siz çok da güzel. Çok güzel geldi səsiz. Tamam. Bəs müşfiq. Selam aleyküm. Hoş gördük. Necəsiniz? Salamlar, salamlar. Aleyküm selam. Sağ olasınız. İcazənizlə mən bir müqəddimə ilə başlayayım. Qısa müqəddimə ilə. Salam əziz və hörmətli dostlar. Mən İnsaf Əli Hidayət Düşüncə Bağı proqramını aparıram. Bu programda biz Güney Azərbaycan və İranda yaşayan Türk millətinin siyasi təşkilatlarını gətiririk və onların düşüncələrin, siyasətlərin, anlayışların, yol xəritələrin, ideolojilərin, fəlsəfələrin və çoxlu şeylərin ortaya qoyuruq, danışırıq. Hətta qavramlara görə onlar nə düşünürlər və bunu aparırıq. Bu yolda 11-12 dənə təşkilatla əlaqə bağladıq, dəvət elədik, sağ olsunlar, var olsunlar, böyüklü bunu qəbul elədilər, gəlsinlər. Buradan 3 təşkilat gəlibdir və bu günləri 3-cü təşkilat ki, gəlibdir onun son gündə əslində. Ən başda Güney Azərbaycan İstiqlal Partisindən Salih bəy Yıldırım cənabları gəlmişdi. 6 cələsə huzuri, sonra da 6-7 cələsə qeyri-huzuri sorularımıza cavab verdi və hamısında demək olar birindən sonra hamısında milli ərdəmli nişan, birində də ən ərdəmli nişanı aldı. Ondan sonra Güney Azərbaycan Demokratik Türk Birliyi Türk Birliyi Təşkilatı Başkanı Əjdər bəy Teyizadə cənabları gələcəkdir. Gəlmədilər, partidən də heç kəs gəlmədi. 60 mənfi aldılar məndən, təəssüflə. Üçüncü parti Azərbaycan Demokrat Partisi, federalist bir parti olaraq Yunus bəy Şamili onun Mərkəzi Şurasının nümayəndəsi olaraq gəldilər. 6 cələsə huzuri olublar, buradan qeyri-huzuri cavabları verməyiblər hala, gözlürəm onu. Onlar da 5 milli ərdəmli, 1 ərdəmli alıblar. Amma 4-cü parti ki, buradan huzur gətiribdir, Azərbaycan Mərkəz Partisi Salih Şamrani cənablarıdır. 4 buradan 4-cü gəliblər, bir gün ortada gəlməyiblər. Bu günü 5-ci və sonuncu gündür ki, huzuri sorulara cavab verir. Bu günəcən milli ərdəmli tamamən alıbdır. Bu gün də inanıram ki, belə gedəcəkdir və demək olar ki, Musab buradan o 3 partinin içində ən üstün olacaqdır. Sabah yox bir gündən də Eldar Qaradağlı cənabları Güney Azərbaycan Qurtuluş Partiyası bu gündən rəsmi olaraq yazıları mənə göndərdilər və çox bir uzun və gözəl yazıları var. Türk Latin əlifba ilə və Ərəb əlifbası ilə oxumamışam hala, amma buyururdular ki, mənim sorularımın %80'ini orada cavab veriblər. Amma biz sorularımıza cavab alacağıq. Yəni bu orada. Onlar da cümə günündən gələcəklər, parti oldular, o hərəkatı götürdülər. Bu günləri Salih bəylə 5-ci cümə sonuncu gündür, sonra da xahiş edirik ki, sonuncu günlərdə özləri səslə ya video ilə zəbt edəsinlər, sorularımızın qalanlarına cavab versinlər, göndərsinlər. Onları biz yayaq və bir referens olaraq millətimizə sunaq. Həm kitab şəklində, həm video şəklində, həm səs şəklində. Salih bəy, əgər siz istəyirsiniz bir başlanğıcına buyurun, mən ondan sonra xidmətinizdən soruları soruşum. Buyurun. Salamlar,
saygılar sizə və bütün dostlar ki bizi burada canlı dinləyirlər və məxsusən sonra televizyondan bizi dinləyirlər. Onu deyim ki, bu proqram sonra Azniz TV-dən, ENT-dən 2 dəfə 24 saatın ərzində yayınlanacaqdır və oradan da hər kəsin görmə imkanı vardır. Teşekkür ederim. İmkanı bize verdiğiniz için. Var olun, sağ olun. Çok sağ olun. Bugün biraz yorgunam. 3-4 müsahibə vardı. 2-3 dənə toplantı vardı və biraz yorgunluq var. İsterseniz biraz kısa da tutarsanız sizi çok yormayalım ama isterseniz otur eder. Son gün olduğu için elə bitirməmiz lazımdır. Tamam. Əziz və hörmətli dostlar, xahiş edirəm ki, dostlarınızı dəvət edin. Bu bəhslər Roşan Fikir Farsda deyirlər, ziyalı səviyyədə, yuxarı bir səviyyədə olan bir bəhslərdir. Azərbaycan tarixində, Güney Azərbaycan tarixində və İran tarixində belə bir şey getməyib indiyə qədər. Xüsusən ki, canlı olaraq əsla getməyibdir və bu genişlikdə əsla və əbədə olmayıbdır. Onun üçün çox önemlidir ki, dostlarımızı düşünür, insanlarımız burada çox huzurlar olsun. Salih bəy, əgər icazə versək, mən başlayayım, ədalətdən başlayaq, ədalət bölümündən qaldıq. Sizcə ədalət nə deməkdir? Bəli, ədalət üçün bilirsiniz, çoxlu həm lüğavi mənasına getmək istəmirəm. Yəni, bərabər olmaq daha çox şey olur. Bir də ki, dini anlayışda ədalətin özünə görə tərifi var, hər din bir şəkildə baxıb. Amma aşağı yuxarı ədalət o ki, iki dənə bərabər şeyin arasında məntiq olmadan, dəlil olmadan tərcih yapmaq. Yəni, hər iki şey bir-birinə hər şeydə bərabərdir, amma biz onun birinə tərcih verib birinə. Ona deyirlər ədalətsizlik. Əgər verməsə olur ədalət. Ancaq ədalətin indi məfhumunu qabil fəhm istəsək eləyək. Əslində qanunlar tərifləyir. Yəni, bugünkü ədalət odur ki, bir toplumda yaşayasan ki, orada hüquq dövləti hakim ola, hər kəs qanunla rəftarları ölçülə və qanun ona hakim ola. Eyni halda qanun təbiz qail olmaya, yəni ədalət. İnsan haqları quralları əslində bu günləri ədalətin məfhumunu biz insan haqları dəyərlərində, insan haqları konvansiyonlarında, qanunlarda, demokrasiyada və azadlıq, yəni üzr istəyirəm, demokrasi, insan haqları və hüquq dövləti. Yəni bunların, burada gedən dəyərlər, meyarlar, ölçülər olur ədalət. Yoxsa məfhum, kulli bir məfhumdan baxsaq, məsələn, işlədirsiniz də, ədaləti əli, ədli əli filan, bunlar insanları anladar. Ədalət dediyimizdə müşəxxəsən nə deyir? Ədalət yəni tövsiyə mütəvazin insanı, tövsiyə mütəvazin iqtisadi, qanunların şəffaf olması, update olması və bugünkü gedən dünyada ən son trendi və o müordinəzər topluma tətbiq verilməsi. Bu olur ədalət. Yoxsa onun... Bizim orasında bir işarə buyurdunuz, dini, Həzrəti Əlinin də ədalətində bir işarə buyurdunuz. Həzrəti Əliyə istirad edirlər, bir tərif deyiblər. Deyiblər ki, hər şeyi öz yerində qoymaq ədalətdir. Belə bir şey qəbul edirsiniz? Mən qəbul edirəm, çox naməfhumdur. Nə demək yəni hər şeyi öz yerində qoymaq? Nədir onun ölçəcəyi? Hər şey, bu şey nədir? Yerləri öncə bəlli ilə yer nəmə nədir? Yəni, çoxlu açıqları var. O zaman, bəli, bir meyyar olaraq çalışırmış. Azadlıq da eynən o cürdür. Ya, məsələn, şücaət. Şücaət bilirsiniz də, fəlsəf, əxlaqda bir fəzilət sayılır. Amma fəzilətə, yəni zamana məhkumdur bu məhkumlar. Əql da o cürdür. Ya, məsələn, deyirik, əql, rasyonalizm. Rasyonalizm nə demək? Yəni, məsələn, bir il bundan qabağın əqli ilə, indiki əql sabit bir şeymi? Yox. Bunlar zamana və məkana məhkumdurlar. Zaman və məkanın gərəkləri onlara təsir qoyur və ən sonunu biz tutmalıyıq. Ən son gəlişmələr də hər halda hər kəs ona istinad edə bilər. Bu adını çəkdiyim 3 meyarla biz
ədalətin məfhumunu çıxada bildik. Yəni bir Sən toplumda əgər demokrasi yoxdursa, məxsusən bu otoritar dövlətlər bundan çox sui-istifadə edirlər. Yəni bizim siyasətlə falanla işimiz yoxdur. Ədalət olsun, iş olsun, hər kəsə iş verilsin, nə bilim, iqtisada yetişək falan. Bunlar hamısı doğru. Amma əgər bir toplumda demokrasi yoxdur, insan haqları quralları hakim deyilsə, qadınla kişi bərabər deyilsə, nə bilim, uşaqların haqq hüququ, heyvanların haqq hüququ və əngəllilərin, disablelərin haqq hüququ, təbiətin haqq hüququ, bunlar riayət olunmursa və müşəxəs bir ölçə biləcəyimiz meyar əlimizdə yoxdursa onunla tətbiq verək, ədalətin, yəni tərəzisi bu günləri insan haqları quralları, hüquq dövləti, demokrasi bunlardır. Yəni o çox özümüzü o dini kitablarda, fəlsəfədə falan da əgər onlara irca bizi verirlərsə, bilin ki, işin altında bir kələk var. İndi məsələn bəzi bu hüquq beynəlmiləldə ya hüquq bəşərdə ya sazman miləldə millətlər ki, dövlətlər yoxdur, o qədər hesaba gəlmirlər. Və onların istəkləri qanun deyil, xüsusən ilzami qanun deyil. Bu da ədalətə, indiki ədalətə sığarmı, yoxsa gərək biz bunu dəyişdirək ədalətə? Axı bir dənə əvam düşüncəsi var, amın tələqqisi var hüquq beynəlmiləldən. Çox adam deyir ki, sazman milləl dediyin yəni hüquq beynəlməl. Əslən, sazman milləl o anlayış çox əvamanə bir anlayışdır. Elə bir deyəsən, dövlət dediyində yəni məsələn məclis. Yəni hüquq dediyində yəni üzr istəyirəm. Hüquq dediyində yəni məclis. Nə əlaqəsi var? Hüquq məclisə də hakimdir, qüvvə-i qəzzaiyə də, mücriyə də, hamısına. Sazman milləl də bir sazman, rəsmi sazmandır dövlətdə istəyitilər arasında. O da hüququ beynəlmiləl quralları əsasında qurulmuş bir sazmandır. İndi əgər bir millətlər var ki, dövlətləri yoxdur, əlbəttə ki, bunlar yəni ədalət bugünkü meyarları əsasında təbii ki, ədalətsizlik var. Ədalət mütləq bir qavramıdır, yoxsa nisbi bir şeydir? Çünki siz işarə elədiniz, zaman və məkanda, hətta əqlidə də dəyişir. Bu düzdür. Yəni, amma İslam ki, mütləq bir ədalət vardır. Dinlərdə xüsusən bunu danışırlar, bəzən fəlsəfələrdə danışırlar mütləq ədalətdən. Belə bir şey var? Mütləq ədalət deyə bir şey yoxdur, ola da bilməz. Çünki əslən mütləq bir şey yoxdur ki, insanların, nəhayətdə bu insanların, necə deyirlər, anlayışıdır, insani bir üründür. Yəni məhfumlar, qavramlar, insanlar indi dinə inananlar, nə bilim, elm və bütün gəlişmələr, sivilizasiyondan, kültürlərdən, bunlar hamısı bəşərin dəxaləti ilə, bəşər özü də məhkumdur təbiətə, məhkumdur tarixə. Yəni bunun içində bu gəlişmələr gedib qabağa. Məsələn, baxın, 50 il, 60 il bundan qabaq qadın haqqından danışmaq bir fantezi bir şey sayılırdı. Yəni dünyada deyirəm, amma məsələn İran kimi toplumda bəlkə 10-15 il bundan qabaq, çox ciddi bax. Ya hətta şeydən, çevrə mühit hüququndan, yəni mühitizistdən danışmaq çox diqqət eləmirdilər. Yəni insanların demək olar ki, hətta normal insanları demirəm, belə bu insan haqları ilə məşğul olanlar. Amma görür ki, getdikcə gəlişir. Yəni insanlar bunu qəbul eləməlidir, rəftar biçiminə çevrilməlidir. Ona görə bu qavramların özü də belə mütləq bir şey deyirlər. Yəni gəlişməkdədir. Bir məhfum ki, bir zamanlar hüquq bəşər əslən müqavimət eləyirdi onu öz quralları, hincarları içinə alsın. Zaman getdikcə onu qəbul edir. Məsələn, pənahəndəlik. Bir yerdə pənahəndə olmaq, mültəci olmaq. İndi bəhs gedir hüquqçuların arasında. Seldən, fəlakətdən, quraqlıqdan dolayı biri məcbur olur yurdundan, yuvasından didərgin düşə. Aya bunu biz pənahəndəlik səbəbi saya bilərikmi? Amma hələdir ki, hələ qəbul eləməyiblər bunu. Çünki nəhayətdə bunu o dövlətlər qərar verir ki, bir ilzami bir qurala çevrilsin ya yox. Amma fəlsəfədə, dində, nə bilim,
və müxtəlif elmlərdə bunun bəhsi gedir və ya insan haqları fəaliyyətini eləyir, mültəci haqlarına müdafiə edənlər, NGO-lar, bunlar da ki, o hüququn o yaradıcılarıdır da, qaynaqlarıdır, elə bu sərçəşmələridir. Amma hələ ki, hələdir, qəbul olunmayıb. Yəni, bütün hamı qəbul edə bunu. Yox. Görür ki, nisbidir. Nisbidir. Ədalətin tarazısı nədir? Hardan məsələn bunu ölçürlər? Məmləkətlərdə, düşüncələrdə, fəlsəfələrdə nə tür ölçürlər? Nə ilə ölçürlər? Tərəzisini dedim də, yəni düzdür, indi nisbi də olsa bu qavramlar üzü, amma hər halda yəni qərardadı olaraq bir sıra dəyərləri hamı qəbul edib ki, bunlar universaldılar. Məsələn, bu iki hər kəsin söz azadlığı var, hər kəsin həyat haqqı var. Amma görür ki, elə o Amerikanın özünə heç eyalətdə edam cəzası var, Çində var, İranla Çin rekord sındırıb. Görür ki, bunlar amma niyə onu edirlər? Çünki bəzi dövlətlər ya əməldə, çox əməllərində, ya da ki, deklarasyonlarla bəyan edərək deyirlər ki, biz yox. Bəzi dövlətlər açıqcasına bu dəyərləri nisbi əslən qəbul edirlər. Deyirlər, bunlar hər kəsin öz kültürünə, keçmişinə uyğun bir bəşər haqları bunlar vardır. Məsələn, İran bunu müdafiə edib bura kimi. Görürsən ki, uluslar, nə deyərlər, dünyalıq insan haqları bəyannaməsi var, ondan sonra konvansiyonlar var. Amma bu yandan da gələklər İslami bir insan haqları konvansiyonu ortaya çıxıb. İslami konferansın ölkələrin təvafuq elədiyi və ya məsələn, Latin Amerikada, Afrikada və hər yerdə, yəni 5 qarların hamısında da özünə özəl. Amma onların çoxu qəbul ediblər ki, aşağı yuxarı hamı demək olar, qəbul edib ki, bir sıra dəyərlər, bir sıra insan haqları qavramları, bunlar universaldırlar. Hərçənd ki, o qavramlar özü belə nisbidir, amma qərardadı olaraq hamı qəbul edib ki, bu sabitdir. Yəni, bu universaldır. Deyə bilmərik ki, məsələn, bir ölkədə müsəlmandır, bir ölkə Məsihlidir, bir ölkə nə bilim Konfusiusdur. Bunlar qəbul edilməzlər ki, yəni nəzəri olaraq qəbul olunub bir qərardad əsasında ki, bunlar universaldır. Onun üçün ədaləti də ölçmək üçün biz bu meyarlardan başqa ayrı bir əlimizdə bir vəsiləmiz yoxdur. Ona görədir ki, görürsünüz, müxtəlif NGO-lar yaranır. Məsələn, Transparency Organization, yəni bu görək ki, bu ölkələrdə nə qədər fəsad vardır, yoxdur. Ya məsələn, işçilərin hüququ ilə ilgili mühit zis məsələləri, bir çoxluda saysan bəlkə yüzlər şeylər çıxar. Buna uyğun NGO-lar yaranır, NGO-lar baskı yapırlar dövlətlərə, raportlar yazırlar və onun sonucunda görürsən ki, məsələn, dövlətlər üçün bu beynəlmiləli dövlətlər arası orqanlardan raporlar gəlir işə. Bu ölkə, məsələn, insan haqları qanunnaməsi budur. İşçilərə belə baxdılar, əqəlliyyətlərlə belə rəftar elədilər. İnsani tövsiyələri bu cür olub. Məvad müxaddirlə nə həddən mübarizə eləyə biliblər, eləyənməyiblər. Və buna bənzər. Hər halda əldə olan ülgülər bunlardır. Doğru. İndi ədaləti kim tərif edir? Yəni, təbii ki, toplumlarda insanların gücü bərabər deyil. Hətta organizasyonların da, sazmanların, təşkilatların da gücü bərabər deyil. Toplumlarda bəzən İran kimi toplumda, çox millətli toplumlarda da güclər yenə bərabər deyil, nüfuz bərabər deyil, qanun sistemində olmaq bərabər deyil. Bunlarda kim ədaləti tərif edir? Ya, hər kim gücdədir, hər kim gücü daha çoxdur, siyasi, iqtisadi, ictimai gücü çoxdur. Onlar daha, yəni bu meyarları onlar qururlar da hər halda. Məsələn, bu özü də yəni bir imtiyaz alanına çevrilir mütəəssifanə. Məsələn, birdən deyirik, bir ölkənin yumuşaq gücü çoxdur. Yəni o nizami, iqtisadi güc bir tərəfə. Bəzi ölkələrdə görürük ki, bu necə deyirlər, bərk gücdə, amma hard power'ı çox gücdür. Məsələn, Rusiya kimi, nə bilim, silahlı, yəni sənəti, texnolojik gücdən danışır, bir də düşüncə gücündən ya qanunlardan danışır. Yəni o hard power deyirsə, hard power bəzi ölkələrdə çox güclüdürlər. Məsələn, Çin kimi, nə bilim, Rusiya kimi.
Amma bunlar soft power'da heç bir şey yoxdur. Dünyaya yəni bir şey verəcək şeyləri yoxdur. Amma bəzi ölkələrdə bu ikisi də üst-üstə düşübdür. Necə ki o hard power olanlar məsələn dünyada silahını bazarlayır, sata bilir, ayrı şeyini sata bilir. Bu yumşaq gücdəki əslində bu dəyərlərdir. Bunu da görsən bazarlayırlar da bunlar kural qoyurlar. Sənin rəftarın düzdür ya düz deyil. Kim güclüdürsə o rəftarları ölçmə meyarlarını da qoyur. Ədalət də onun içində olan bir şey. Doğru. İndi ədalətin ölçüləri nədir? Yəni dedik ki, ədalətin tarazısı var. Amma onu nə cür ölçürük indi? Məsələn, harda ədalətlidir, harda ədalətsizdir? Biri müttəhəm edirik ədalətə, adilliğə, biri müttəhəm edirik ədalətsizliğə. Bunu hardan ölçürük? Nə ilə ölçürük? Klasik zəminlərindən misal çıxaq daha rahat anlaşılır. Ədalət deyəndə çox adamlar məhkəmə sistemi zehninə gələr. Amma o daha genişdir. Yəni bütün alanı qapsamalıdır və ya qapsayır. Ədalət deyəndə o klasik anlamda və ya umumun anlayışı budur ki, məsələn bir dənə qazi rüşvət yemir, nə bilim, güc təsirinin altında qalmır və qanunlar nədirsə onunla rəftar edir. İndi bu klasik məfhumudur. Amma bu iki məsələn bir dənə qazi sistemi qəzai ədalətli rəftar edir ya eləmir. Dediyim kimi meyarlar, parametrlər var. Ki burada məsələn hüquq dövlətini riayət edib ya yox. Qanunlar gerçəkdən objektiv şəkildə və dəqiq tərif olunub qanunquzar tərəfindən və dəqiq icra olur ya yox. Və onun da meyarları var. Yəni bu cür şeyləri var. Həmçinin deyirlər, parametrləri var. Bir-bir o prik vurmaq lazımdır ona. Məsələn, burada məsələn, indi bir kampaniya gedirsə Azərbaycanlılar içində ələni mühakimə. Yəni, hər kəsin haqqı vardır. Adil, fair trial, adil bir məhkəmə və açıq məhkəmədə. Əgər mən müttəhəm olmuşamsa, mən açıq mühakim olmalıyam. Bu dünyanın quralıdır. İndi orada baxaq görək biz sistemi hüquqda ədalətli rəftar edir ya yox. Əsli bunadır ki, bütün məhkəmələr açıq olar. Yəni, ədalətli olması üçün açıq olmalıdır. Hər kəs onu görməlidir. Münsifə heyəti orada olmalıdır. Medialar orada olmalıdır. Əgər belə bəzi istisnalar, məsələn, xanavadəci məsələlərdir və ya açıq olsa iffət ümumini zədələyə bilər və ya çox həssas güvənlik məsələlərində. Çox həssas. Yəni, onun dışında əgər vardırsa, görür ki, yoxdur, ələni məhkəmələr getmir, insanlar bilmir oralardan nə keçir. Təbii ki, bu ədalətsiz bir məhkəmə. Misalları çoxdur, yəni bu yüzlər şey var. Yəni, məsələn, indi İranda bir qanun var, biz buna ədalət tuta bilmirik. Tutamırıq, yox. Çünki qanunun özü də indi dünyada qəbul olunan ədalətli bir qanunquzarlıq meyarları ilə tutmur İranda. Məsələn, biri budur ki, insanlar rahat eləyə bilərlər, özlərini ifadə eləyərlər, gələrlər, təzahürat eləyərlər, silah götürmədən filan, polis də onların güvənliyini qoruyur. Amma Cumhuriyet İslamı gəlib onu bir imtiyaza çevirib. Yəni ki, bir dənə bədihi bir haqqı bu gəlibdir, onu həm qanunquzarda bir dənə imtiyaza çeviribdir. Həm icrada. Ola bilər bir ölkənin qanunlarında, yəni təqnin ərsəsində problem olmaya, müşkil olmaya, ədalətli bir sistem baxımından. Amma əməldə o qədər icrada müşkil var ki, o qanunda olub-olması bir şeyi dəyişdirmir. Yəni İranda, belə deyək, bunların ikisi də mənfi nömrə alır. Əslində, məsələn, qadınlar prezident ola bilməz. Məsələn deyirəm, ha? Ya hüquq məhkəmələrdə qazi ola bilməzlər. Ya, məsələn, sünnilər çox işlərə gedə bilməzlər. Məsələn, dövləti işlərə. Ya yəhudilər, məsələn, gedə bilməzlər. Ya o birislər. Bunlar qanunda da yox. Bunların ailə təhsil də eləyə bilməz. Tamam, bunlar yap belə şey. İndi burada əslən qanun da yoxdur. Yəni ədalətdən burada əslən
ədalət biraz orada qanun, təqinin ərsəsində belə sual altına gedibdir ki, ona deyirlər də rule of law. Rule of law, yəni qanunun legislation, gücü. yəni qanunqüzarıda, icrada, qəzayiyyə sistemində və icraiyyə sistemi, qəza və bunların bir də qanun icrası var, nəzarəti var. Bunların hamısında görürük ki, o rule of law meyarları riayət olunmur. Yəni, ədaləti biz bunlarla ölçməliyik. Və ya məsələn, bir ölkədə mütənəvvi bir ölkədirsə, fərq eləməz, mütənəvvi ya deyil. O mütənəvvi ölkədirsə daha çox, yəni diqqət eləmək lazımdır. Tövsiyə insanı, yəni bir türk daha çox bərabər şəraitdə istihdam olmalıdır və ya bir dənə fars əslində fərq olunmamalıdır. Amma biz görürük ki, əvvəldə elə bu qanunda görsən yazmırlar ki, məsələn, müəllim olmaq üçün, nə bilim, televizyonlarda istihdam olmaq üçün, ya hər bir orqanı dövləti, qeyri-dövlətdə qanunda elə bir təbiz yoxdur. Yazmayıblar ki, türk olsa olmaz. Ləhcəsi olsa olmaz. Amma şəraiti elə gətirirlər ki, əməldə, icrada, nəticə etibarilə görür ki, daha çox farslar istihdam olur. Daha çox o həssas şuğullarda, həssas yerlərdə, ekonomik resurslarına onların daha çox. Əslində bu son illərdə bir dənə da yəni İranda qanun sistemi bəlli deyil, hardan qanun qoyulur. Məsələn, amuzaj pərvəriş, yəni o təlim sistemi özü şey verdi ki, iki ləhcəli olanlar, yəni farsını farsı ləhcəsi ilə danışanmayanlar istihdam olmayacaq. Müəllim olamıyor. Belə bir şey. Yəni, qanun hardan gəldi? Kim qoydu? Niyə qoydu? Ədalət bir qanun yox. Yəni adlı qanunların da silsilə məratibi var da. Birincisi anayasadır, sonra adlı qanunlardır, sonra ayinnamələrdir, sonra cəbə. Amma bunlar hamısı gərək o anayasa ilə, anayasada yazılan qanunla tətbiq edir. Yəni ondan mütəzəd olmuyor. Mütəzəd olsa yəni batildir. Məsələn, o cür amuzpərvəriş gəlib belə bir qural qoymuşdu. Bu məbna qanunusu yoxdur. Yəni, məclis də belə bir şey təsvir eləməkdir, amma bunlar qoyurlar və onu ədalət deyir ona. Ədalətlə bir əlaqəsi yoxdur. Yəni, ədalət odur ki, sən onların özünə uyğun, özlərinə yanısa biri türkdürsə, türk müəllimi, doğrusu budur ki, gedək türkçə dərsliyə. Və sən türk dilini məmnun eləyirsən. O dildə mədrəsə yoxdur, o dildə universitet yoxdur. Onun istihdamı olma şəraitin kökündən aradan aparıbsan. Və Avropa Birliyi hüququnda bunlar daha çox dəqiq belə üstündə işləyiblər. Bu, bilirsiniz də, burada müştərək market var. Yəni, bazar, bütün qanunlar, yəni Avropa Birliyində bir çox şeylərdə malların dolaşımında bir çox şeylərdə eynidir. Yəni, bir market qanunlarına riayət olur. Yəni, onu icra eləməlidir hamısı. Məsələn, gəlir bir dənə nümunəsində Fransada gətirmişdilər. Almaniyadan Alman birası orada satılmasın deyə gəlmişlər qanunlarda elə əl aparmışdılar ki, nəhayətdə Alman birası Fransa marketləri ilə müqayisədə daha bahalı gəlib çıxırdı ora. O dövləti, onu Avropa məhkəməsinə götürdülər, ləğv oldu. Yəni, məhkəmə rəy verdi ki, sən bu quralı qoyanmazsan Fransa. Buna bənzər yüzlər, minlər кейs var. Yəni, bizlər gəlişməmiş, Orta Doğu gəlişməmiş bir ölkələrdir. Yəni, burada çox dəqiqdir o meyyarlara geçsək, heç bir şey işə dəyər bir şey çıxmaz oraya. Doğru. Salih bəy, biraz əgər kameranızı dalıya versəz, sizin başınız təqribən axırda, yəni ehtimalən görürəm axı şeydə, olur. Biraz görsənmir, yəni az görsənir. Sən qabağa gələndə kamilən indi oldu. Beləsi yenə yaxdır. Ərz edib, ədaləti necə sağlamaq olar? Bu son sualımız olsun ədalət haqqında. Necə sağlamaq olar? Bəli.
Yəni mübarizə idi. məsələn İran kimi bir sistemdə ki, hər şey dedik da, ədalət yoxdur. Qanunlar ədalətsizliyi təbliğ edir, ya aparır qabağa, dəstur eləməllər hər nə desaq. İndi bu cür bir şəraitdə ədaləti necə, nələr deyirsək ədalət edə bilirik orada, ədalətli bir sistem qura bilərik. Bir bilincli toplum yaratmaqla, yəni toplumun bilincinin artmaqla, NGO-lar, qurumlar, ictimai şeylər yaratmaqla, insanları haqq hüququnun nə olduğunu insanlara çatdırmaqla və insanları gücləndirməklə bu məsələdə və onlar ondan sonra təşkil edəcək ki, nə müddətdə bunlara ədalət olur, nə müddətdə olmur. Getdikcə o ictimai və siyasi baskılarla yeri gələrsə inqilabla, yəni bu şəkildə, yəni ayrı bir yolu yoxdur. Gözəl. İndi bu hüquqlu mübarizə ilə və buna uyğun inisiativləri ortaya atmaqla, yəni bir metod demək olmaz, minlər, yəni artıq bu inisiativ məsələsidir. Doğru. Bu bölümü qurtardıq. Keçirik əxlaq bölümünə. Orada da bir 10 sual, qısa cavablar alacağam. Sizin təşkilatın, Buyurun. Sizin təşkilatın anlayışı əxlaqdan nədir? Əxlaqdan. Vallahi indi biz məcburuq ki, yenə o modern əxlaqı nəzərdə tutaq da. Modern əxlaqı. Yəni əxlaqla ilgili müxtəlif fəlsəfələr var, müxtəlif fikirlər var əxlaq məsələsində. Hansı əməl əxlaqıdır, hansı əməl əxlaqıdır. Məsələn, yalan danışmamaq zidd əxlaqı bir şey. Doğru danışmaq əxlaqlıq. Əxlaqı bir fəzilət sayılır. Bilgili olmaq, mütəhhid olmaq və işlərə, partiya içində, partiya dışında məsələlərə deyirlər, qarşınaşlığa, ekspertizmə əhəmiyyət vermək və insanların təxəssüsünə, insanların kəraməti insanisinə təvəccüh eləmək, insanları, necə deyim, yersiz yerə iftiraya məruz qoymamaq, iftira atmamaq. Biz parti olaraq həm parti içində, həm hərəkətlə ilgili bunlar əxlaqi dəyərlərdir. İndiyə kimi bəşər əxlaqi dəyər nələr tanıyıbdır. Demiyorlar ki, hər yerdə də eynidir. Yəni çox, biraz fərqlər vardır, amma əxlaqın da kuralları çox yerdə qanunla üst-üstə düşür. Çox yerdə qanunla üst-üstə düşür. Şəffaf olmaq. Doğru. Bunlar əxlaq hesablanır və bizim üçün də əhəmiyyətlidir. Çalışırıq ki, yəni əxlaqlı bir siyasət yürüdək. Ona görədir ki, biz əlimizdə olan resursları yalan, iftira, təxrib, təhdid, bu tür kimi şeylərə biz istifadə eləməmişik və eləməməyə də çalışırıq. Doğru. Çünki bunlar dəyərlərdir. Bunlar aradan gedirsə, heç bir şey, bu deyərlər ki, bizim hərəkətin şeyləri də simanlarıdır. Yəni sən bunu fərq eləməz. Birini yersiz, necə deyərlər, iftiraya, yalan, əlində olan resursları bir yalan propagandasına çevirmək, bilə-bilə yalan danışmaq, bilə-bilə iftira vurmaq, yəni rəqibi o müsabiqə, yəni bir rəqabət bir qaçınılmaz bir şeydir, yəni. Amma bu rəqabətdə zəhmət çəkmək əvəzinə iş görmək üçün bu cür əxlaq meyarlarını riayət etmədən hərəkət etmək. Məsələn, populizmdən istifadə etmək. Misal vururam. Biz bilirik ki, məsələn, bizim millətimiz Batı Azərbaycan torpaqlarına çox həssasdılar. Kürt dərin içində bəzi təşkilatların terrorist fəaliyyətlərinə həssasdılar. Biz doğru düzgün fəaliyyət aparmaq əvəzinə hər şeyi o məsələyə gətirib bağlayıb və onu bir dənə populisti araca çevirib rəqibləri sıradan çıxartmağa çalışmaq. Bu belə şeylərə biz hərəkətimizdə çox rast gəlmişik. Amma biz bunu
partiya olaraq heç zaman istifadə eləməmişik. Heç zaman. Amma vardı hərəkətimizdə, özümüz çox məruz qalmışıq. Biz daha çox əxlaqsızlığa məruz qalmışıq hərəkətimizdə, partiyamızda ta əxlaqsızlığı rəvac vermək. Tamam. Əxlaq qavramından nələr anlırsınız? Onun fikrini cavab verdim də. Tamam, elə onu gəlmiş. Tamam. Sizin təşkilat əxlaqa və əxlaqlığa necə inanır? Biz əxlaqa inanırıq. Qanuna necə inanırıqsa, əxlaqi dəyərlərə də inanırıq. Və əxlaqi dəyərləri, yəni birinin əgər əxlağı yoxdursa, əxlaqi dəyərləri içərmirsə öz təşkilatında, fərdi həyatında, siyasi rəftarlarında, təbii bu iş demokrat da ola bilməz. Məsələn, bir diktator indiki şəraitdə nə qədər doğru iş görür, görsün. Amma kəsinliklə bu əxlaqsız bir adamdır. Kim olur olsun. Əgər demokrat deyilsənsə, şəffaf deyilsənsə, əlin millətin cibindədir, millətin resursların bir siyasətçi, bir partiya özü üçün istifadə edirsə, bu əxlaqsızdır. Sizcə, əxlaqla güclünün, əxlaq və əxlaqsızlığının, bu iki qavramla güclünün və gücsüzün, bu iki qavramın rabitələri nədir? Nə cür bir ilgiləri var bir-birləri ilə, bu dörd qavram? Qalıb güclü olmaq, əgər məşru gücün varsa, bu əxlaq meyarları ilə çəlişkisi yoxdur. Məşru güclərin də meyarları fərqli, yəni şəxəs də aşağı yuxarı. Yəni sən öz hesabına çalışırsan, əgər millətin, umumun resursları ilə bir iş görürsənsə, o əlində olan resursları doğru yola, elə o millət üçün, o umum gələn resurs üçün istifadə edirsən və onun hesabını, kitabını da verirsən. Yox, o cür əməl eləmirsənsə və o səni gücləndirir. Yəni o resurslar ki, gəlir sənə, səni gücləndirir və sən də doğru rəftar edirsən. Burada bir əxlaqsızlıq yoxdur, güclü olsan da. Amma aldığın o resursları gücləndirib özü var. Amma onu müəyyən olunmuş yerlərinə istifadə eləmirsənsə, əxlaqsızlıq olur burada. Məsələn, mən misal versəm, Amerikada qərələr çox zəifdirlər. Tarixən 500 ilə yaxın bərdə qalıblar. Nəsildən nəsillər olublar, yəni zəif düşüblər, indi də zəifdirlər, yəni çox zəifdirlər. Amma məsələn, ağlar 500 il bunların güclərindən, qərələrin güclərindən özlərinə sirvət qazanıblar. Əksəriyyətdə ağlar güclüdürlər. Elə ya Avropadan köçsünlər, gəlsinlər, o güclüdürlər, ya məsələn, qərələr də köçürlər, gəlirlər, bədbəxt, ağlar da köçürlər. Yəni, fərqi var yerindən göycən. 500 il Avropa ya ağlar qərələri sömürcə eləyibdir, istismar eləyibdir, torpaqlarını işğal eləyibdir, güclənibdir. Hər sahə. Yəni, bu ədalət burada necə baxır? Yəni, məsələn, ədalət dedik, əxlaq. İndi burada bir əxlaqlı toplumundan biz üzbəyizik. Yox, oğurluq da yoxdur, yalan da danışmırlar, doğru da danışırlar, demokrasilər də var, hüquq bəşərləri də var. Amma belə bir ağır təbyiz var. Yəni, yaşamda biri gündə 10 dolarla yaşır, bir də gündə 100 dolarla. Məsələn, fərq bu qədər dərin. Amma oğurluq da yoxdur, şəffafiyyət var, yalan danışma yoxdur. Yəni, əxlaqi qurallarda sınmır. Elə deyil, elə deyirsiniz də? Elə, bəli. Məsələn, hətta o şəkildə qoyaq. Ola bilər ki, indi o cür bir toplumda əxlaq quralları riayət olunmuş olar. Amma nəhayətdə o ilk nöqtələrinə qayıdanda kəsinliklə bir əxlaqsızlıq nəticəsində o ilk, necə deyərlər, kərpiçlər atılıb. Devam edir. Axı, indi ələn o fasilə, o ara devam edir. Yəni, deyək ki, toplum demokratdır, filandır, bəhmandır. Amma, məsələn, qərələrin %99'unun savadı aşağıdır. Ağların %99'unun savadı yuxarıdır. İşlər bölünəndə qərə ağa bölünür əslində. Çünki, məsələn, təxəssüslər gedir ağlara, təxəssüs olmayanlar gedir qərələrə. Məsələn, burada
ədalətdən nə cür danışmaq olar? Bununla belə ki, məsələn, deyir ki, azaddır da, sən getdin dərs oxu, deyir, axı, mən nə cür dərs oxuyum, harada ki, evimin çörəyini yetirəmirəm mən, nə cür gedim dərs oxuyum ki, məsələn, lisans alım, fوق lisans alım, doktora alım, gedim, məsələn, ya təcrübəm çox olsun, məcburdur getsin, aşağı işdə işləsin, məsələn, Tim Hortonda, nə bilim, McDonald'da, fulanda, Bahmanda geçinsin. Bunun əxlaqla, əxlaq burada nə deyir, yəni, məsələn, bir də güclü var, yəni, bu tərəfdə də, məsələn, deyək ki, filan kəs vardı, milyardılar dolar, milyonlar doları var. Bir də məsələn, sənlə mən, məsələn, kasıbıq, yazıbıq. Elə keçinsək, bugün axşamacan bir gəlirimiz olacaq, olmayacaq da onun nigarançılığı ilə yaşayıq. Burada əxlaqdan danışmaq olar mı? Əlbəttə, əxlaq da bir vəsilə, yəni necə deyirlər, bir imkandır ki, o əxlaqi kurallardan istifadə edib, oradakı dəngəsizliyi toplumu həssas eləmək. Ona görədir ki, daimən bu şimal və cənub ölkələr arasında bəhslər gedir. Məsələn, bəzi ölkələr məcbur olurlar ki, qabaqda istismara məruz qoyduğu ölkələrin bəzən belə yüklü miqdarda borclarını silərlər. Nəhayətdə bu əxlaqi bəhsdən gəlir, çıxır ora. Yoxsa arada bir ilzamavər bir dənə hüquqi təhdid yoxdur. Bu bəhslərdə gedir. Yəni, bəhslərin olması yardımcı olur bir həddə. Amma tamamilə bu dəngəsizliyi aradan apara mümkün deyil. Bu daimi bir mübarizədir, getməlidir. Nələri əxlaqdır? Yəni, əxlaq deyəndə bizə deyirlər, yalan deməyin. Məsələn, güclülər yalan deyirlər, siyasətdə xüsusən. Gücsüzlər yalan deyəndə yalan hesab olur. Güclülər yalan deyəndə yalan hesab olur. Mənfəət hesab olur. Ya dövlətlər yalan deyəndə hesab olunur. Biz mesela bir qara yasa yalan desə yalan hesab olur. Doğru desə belə, eləyə bilməsə onu yalan hesab olur. O da güc müadiləsinin ortaya qoyduğu bir gerçəklikdir də. Ədalətsizlikdir və əxlaqsızlıqdır, amma gerçəkdir. Yəni bu zaten bütün tarix boyu mübarizələrdə elə bu dəngəsizliyin üzündən olub. Sözü düzdür, amma bir şey eləmək olmur. Yəni kökündən bir şey eləmək olmur. İndi bunun rəsmi mütəsəddiləri var da, məsələn, dini qurumlar, nəhadların iddiası budur ki, biz buna mübarizə edirik. Bunu azaltmağa çalışırıq. Həmişə bu insanları doğru olmağa, əxlaqlı olmağa, bu əxlaqi dəyərləri sözdə, əməldə tərvic verərək bu dəngəsizliyi azaltmağa çalışırlar. Axı, indi o tərəfdən də dinsizlədir camiəni. O tərəfdən də camiəni sekular, nə bilim, dinsizlədir əslində. Ya dinsizləşir, biz dinsizləşmirik, dinsizləşir. İndi burada bu tərəfdən də o əxlaqa, məsələn, fəlsəfə yaradırıq, filan edirik. Əxlaqın qaynağı dində heç. Amma dindarlar və dinlər, məzhəblər, dindar demir, dinlər və məzhəblər daha çox əxlaqın advokatləri kimi, müdafiələri kimi tarix boyu ortaya çıxıblar və indi də o cürdülər. Amma əxlaq dinin üstündə bir şeydir. Yəni, əxlaq dindən qaynaqlanan bir şey deyil. Ümumiyyətdə çoxlu əxlaqi dəyərləri dinlər də təyid edibdir. Bir ayrı soruşum. Sizin nəzərinizə toplumda, toplumun yaşamında bir-birləri ilə, hər nə görürsək, dövlət ilə insanların arasında, insanların bir-biri ilə arasında, o təşkilatlarla insanların, təşkilatlarla dövlətin, bu cürsüdə bunları, əslən bunlarda əxlaqa yer var, yoxsa qanuna yer var? Onların arasında, yəni o cür münasibətlərdə daha çox qanun, qurallardır, meyyarlardır. Amma dinin, əxlaqın da təsiri yoxdur deyə bilmərik. Elə bir məsələn deyək ki, hünərin, elm, hələ əxlaqdan biraz çıxaq, dinlə əxlaqdan çıxaq. Sizcə doğru düzgün hünərin, müzikin, nə bilim, mücəssəmənin, bunların cürmlərin azaltmasında təsiri yoxmu? Yəni bu sosiolojik təhqiqlər nişan verir ki, çox təsiri var. Siz düşünün, məsələn, bir dənə şəhridir, onun memarisi, şəhərdə o doğru düzgün bir yaşanılır, şəhrin meyyarları rəayət olunmur. Yəni, yetərincə yaşıllıq, yetərincə, nə bilim, memarı. Düşünün, bütün binalar belə zövqsüz, yəni, və məxsusən o
memarilərdə keçmiş insanların hafizəsinin, tarixin falan mücəssəmələr olmuyor, riayət eləməyələr. O şəhərdə təcrübə və təhqiqat nişan verir ki, o cür bir mühitdə cürmü də artır. Hələ mən bu memaridən misal verdim. Məsələn, bu şəhri hüquqda tərifləyəndə tərakümlə şeylərdə Bəli. 1 metr mürəbbə, 2 metr təraküm. Onun 50 neçə dənə şeyi var. Belə parametrləri var. Təhsil mühiti olmalıdır, vərziş olmalıdır, falan olmalıdır, falan. Yəni, bunlar riayət olunmayan, nə qədər ki o meyarlar azalır, o qədər də cürm cinayət qalxır. Yalancılıq, ictimai zərərlər, ictimai mühit rabitələrin zədələnməsi. Burada da əgər doğru düzgün bir təmiz din adamları, təmiz əxlaq adamları toplumda bu müəssisələr güclü olarlarsa və gerçəkdən dini elə bir din kimi istifadə edərlərsə, əxlağı, o müəssisələri, dəyərləri, əxlağı gücləndirən NGO-ları, müəssisələri öz fonksiyonunda işlərsə, əlbəttə ki, elə o təsirini buraxır. Amma biz görürük ki, bunlardan çox ayrı hədəflərə də istifadə edirlər. Məsələn, mən Gürcüstanın təcrübəsini bir yazım üçün istifadə edirdim. Orada nə idi görüm Allahın adı? Oranın sistemi bu Saakashvili gələndən sonra etnik demokrasi kateqoriyasında qərar tapır. Amma bunu gəlib nə ediblər? Məsələn, kilisanın, ortodoks kilisanın gücünü çox ciddi şəkildə artırıblar. Əslində bir dənə kilisanın vəzifəsi nədir? Əxlağı da, yəni insanların içində məhəbbət yaradıb və köməklik eləyən insanların ruhuna. Amma görürsünüz ki, məsələn, orada o dini idarədə imkanlar ki, şeyə veriblər, kilisalara veriblər, onun yanında 4 müxtəlif müsəlman qrupları da var. Məsələn, onlara o imkanları verməyiblər. Məsələn, dövlət başçıları gəlib onların görüşür onlarla, amma bu sizlərlə görüşmür. Sonra görür ki, bunun əsas fonksiyonu ki, dini xidmət olmalıdır, gəlib Gürcü nasionalizmini gücləndirmək üçün çalışır. Bu bütün dünyada var. Bu məsələlər vardır. Amma hər şey öz yolunda, öz yerində istifadə olunsa, əlbəttə ki, təsir ola bilər. Salih, əxlaqdan danışanda biz normalda yalanlıqdır, uğurluqdur, nə bilim, bunun namusuna baxmaqdır. Bunlardan danışırıq. Amma məsələn, əxlaqda ən böyük şey insanın canıdır. Məsələn, Amerika gedir, hər yer istəsə bombardıman edir, öldürür. Ya Rusiya gedir, öldürür. Ya filan şeylər. Məsələn, bunlar əsən bəhs olunmur, əxlaqda gəlmir. O halda məsələn, indi bir nəfər, bir dənə Əfqanlı durur, özündən difada gedə bir dənə Amerikalını öldürsə, ya bir dənə sərbazını öldürsə, ya hər kəsi. O qiyamət olacaq. Amma bu adam bomb salıb. Məsələn, bomb salıbdır, orada bir neçə yüz nəfər yox olubdur. Uşaqlı, arvadlar, filanlar. Bu arada, məsələn, Əfqanistanda bir dənə uşaq qızı aclıqdan dolayı, kasıblıqdan dolayı satırlar. O dünyada xəbər olur, ay, müsəlmanlar belədir, belə. Amma o üçün, məsələn, o sistemi yaradıbdır, 50 ildir o savaşı təhvil ediblər, o millət gəlişməyibdir, o millət ki, əslində bu bəhs eləmir əxlaqda. Bunlar nə cür görünür? Yəni, məsələn, bu necə bir əxlaqdır ki, bir millətə 50 il deyil, İran inqilabından bəli, ondan da hələ qabaqdan bunlar savaşa giriblər, Əfqanlılar. Hala savaş edirlər. Yəni, əslən fürsətləri olmayıb öz məmləkətlərində bir sülh görələr, bir aramış olur ki, çörək tapalar. Yəni, məcbur olublarsa daimən savaşsınlar. Burada əxlaq nə? Burada nə mənə deməkdir? Yəni, mən üçün sualım buydu ki, nələr əxlaqdır, nələr əxlaq deyil. Yəni, burada bunun mənə sual gəlir ki, bunun hangisi əxlaqdır, hangisi əxlaq deyil? Mən əlbəttə sizin kimi o qədər mütləq baxmıram. Yəni, məsələn, Amerikanın qanun dışı elədiyi işlərdən danışılmır, o cür deyil. Danışılır, onlar
onlardan da danışırsa, Əbu Qreyb zindanında olan şeyləri kimi fişəklədi? Amerikalıların, Amerikalı jurnalistlər fişəklədilər. Onu Iraklı, İranlı, Əfqanistanlı eləmədi. Ya məsələn, hüquq və siyasət universitet fakültələrində ən böyük bəhslərdən elə bu Batı universitetlərində məsələn budur. Yəni bu dronlardan ki, gedib istifadə edib, hətta bir dənə terroristi öldürürsən, bu rule of law-la tutmur. Yəni, çox ciddi bundan müdafiə edirlər, irad tuturlar. Və böyük ciddi yerlərdə, o cür deyil. Onu kim tutur? Onu Əfqanın, Talibanın yaratdığı mədrəsələrdə bəhs olmur. O elə İsveçdə olur, Amerikada olur, Kanadada olur. Elə deyil, mən elə baxmıram məsələyə. Bir də Amerikalı gedib Kabilin xiyabanlarında polisi, nə bilim, falan mövqi Həzrəti İsa'ya falan şey deyibsən deyə gedib Əfqanını öldürmür orada. Amma Əfqanını gətiribsən, burada Almanda yer veriblər, pənahəndəlik veriblər, xiyabanda çıxarıb polisi öldürür. Yəni bunu media danışmasın mı sizcə? Yəni. Yox, mən o cürsə demirəm. Məsələn, əvəzində burası da var da. Məsələn, dronların, İran yazan, düzəldən dronların şey ki verirlər, insanları öldürür orada burada. Bunun silahların İran düzəltmiş içini vəsaili. Hərəsini yerdən alır, montaj edir. Yaxşı, əxlaq bunu danışır ki, niyə satırsan? Məsələn, əxlaq deyir ki, işgəncə aləti vermə. Yəni, işgəncə orada, işgəncəni İranda bir nəfər işgəncə edir. Amma bunların verdiği, satdığı alətlərlə işgəncə edir. İnsafar verin, nə hüquq bəşər bozuntularından harda danışılır? Medialar danışar, düzdür. Kilisalar danışar, məscidlərdə danışırlar. Amma bizim məscidlərimizin özünü belə, yəni baxın, bizim bütün müsəlman ölkələrində məscidlərin fonksiyonu ki, əslində bir əxlaqi bir fonksiyonu da olmalıdır. Səncə nə qədər? Yəni, hələ İranın vəziyyəti biraz fərqlidir. Yox, Orta Doğudan danışmırıq. Orta Doğuda heç zat düz deyil. Orada dünyanın elə önəmli yerlərini... Yox. Heç zat düz deyil. Nəinki önəmli deyil. Heç zat düz yerində deyil, çünki əslən mövqeyiyyəti düz deyil. Çünki daimən savaşdadır. Baxın, məsələn, biz öz yaşadığımız torpağa baxaq, orançı adına İran deyirlər. Orada heç zat yerində deyil ki. Biz orada nə hüquq bəşərdən danışa bilirik, nə əxlaqdan, heç zatdan orada yoxdur. Görürsə orada yoxdur. Görmüşəm burada, İnsafər bəy, mən görmüşəm burada kilisalar, İnsafər. Yəni, bunların şeyləri vardır, müxtəlif müəssisələri var. Bunların bir işi budur ki, daim yardım toplayırlar, danışırlar, kurslar qoyurlar və adamlar yollayırlar. Afrikadakı ac uşaqlara, ac insanlara yardım toplayıb yollayırlar. Onlara yardım eləmək, hayata qaytarmaya. Yəni, bir həddə bunların o dini müəssisələri vaqəən mən görürəm, yəni, hamısı da deyil. Bizdə də vardı, məsələn, bizdə də var. İndi Əfqan, məsələn, Qəzdiyə pul yığırlar. Məsələn, mən internetlə iş çalışdığım üçün... Daha çox siyasiləşibdir. Yəni, mən... O cür olur da, yəni, fərq eləmir. Qəzza məsələsində ümumiyyətdə müsəlmanların həssasiyyətini səmimi və həssasiyyət görmürəm. Daha çox siyasiləşmiş bir həssasiyyət görürəm. Təbii ki, siyasi olacaqdır da, ya da bu iki hafta dava siyasi olması nə olsun? Əgər vaqəən insanlardan ötürüdür, müsəlmanlardan ötürüdür, onda niyə və Uyğur türklərin həssasiyyət nişan vermirlər? Buna görə ki, mən bunu görürəm. Ona görə ki, o inandıqları inancılara siyasi baxırlar. Gerçək inancı yoxdur. Siyasi baxırlar, bir. Bir də ki, bir millət neçə il savaşır, bu savaşı da dünyaya, siz dünən İsrail üçün bir tane gözəl misal vurdunuz ki, məsələn, Filistin Sazman-ı Millədə yer açıb, dövlətlər onu danışır, falan edir, baxmır ki, özün o kimliğin dünyaya qalib edirdi. Amma Güney Azərbaycan heç danışmır. Filistin o davanı açanda, o yeri özünü açanda, Filistin qurtuluş hərəkətləridir, hamısı solçu hərəkətləridirlər. Heç birisi İslami hərəkətlər deyirlər. Bu günləri, o Qəzza məsələsi, mən orada olan cinayətləri mümkün olmur, amma təsdiqləmirəm də, əleyhiniyəm də. Amma burada niyə durdura bilmirlər, niyə durmur? Çünki əxlaqi bir baxış yoxdur. Qəzza məsələsinə, müsəlmanlar tərəfindən əxlaqi bir baxış yoxdur. Vallahi bu ciddi bəhsə, ikimizin arasında bəhsə girir. Mən də bu bəhsi istəmirəm, amma... Biri solçuluğundan dolayı istəyir o dərdin şeyləsin, o kinəsini qussun.
Əslən Qəzza məsələsində, yəni Qəzzada olan cinayətlərdən bir sıraları da çox açıqcasına artıq antisemitizmi rəvac verirlər. Orası da var. O da bir gerçəkdir. Beləsi deyim də, baxın, məsələn, mən əvvəl Afrikanı deyim. Afrikaya baxanda deyirəm ki, məsələn, Fransəlilər orada bir neçə məmləkəti sömürürlər. İnsanlar eyni elə bizim kimi də Qəradağda əhərin yanında süngünü görürsünüz. Bizim insanlarımız aclıqdan özünü öldürür. Bizim əhərdə ildə 18 nəfər lisans və fوق lisans özünü öldürməyə əl vurur. Xanımlı ağalı. Əlbəttə bu neçə il bundan qabağın sözüdür. Amma süngün oradadır. Misi süngün. Yəni bunların hamısı işləyib milyarder kimi milyarder də deməsək, yəni borcları olmaz, xərcləri olmaz, ev ala bilərlər, yaşarlar. Amma bunu biri sömürür, aparır ora. İndi onlar oradan yıxsınlar, bizə şey versinlər, sədəqə versinlər. O sədəqə bizim dərdimizi dəyməz ki. Afrikada bu cürdür. Afrikada onların malları yığırlar, Fransızlar aparırlar ora, öz Fransaya paylayırlar. Fransa'dan sonra bunlara şey yığırlar. Gətirin, sədəqə verin. Sədəqə demirlər, adına donation deyirlər, amma sədəqədir də, aman. Sədəqə. Deyir, sədəqə ver. Məsələn, mən 10 dolar verirəm, başımın bəlası geçsin qərələrə. Uşaqları televizyonda görsəniz, bu uşaq acıdır. Bizim toplumumuzda da neynə? Toplumumuzda da o insan haqları kuralları, yeni dəyərlər əsasında bir toplum qurulsun. Ondan sonra dini qurumlarda, insanlardakı inanclar var. Biz ona qarşı bizimkilərdə də var. Məsələn, bizimkində də Quran ilə məşğul olsun. Elə məsələn, Təbrizdə dilənçi yoxdur. Təbrizdə niyə dilənçi yoxdur? Təbrizdə niyə dilənçi yoxdur? Çünki elə burada da bu yaranıb da, insanlar deyiləcək, bizim bağımızda sədəqələrimizi yox, verək ora. Dilənçilərə, dilənçi qoymur olsun. İş yaradır. Hətta onlardan yuxarı. İş yaradır bunlara. Təbrizdə deyirəm. Sofyanda daha genəllikdir bu. Daha Sofyan dediyimiz şəhəri siz tanırsınız da haram deyirəm. Sofyan şəhərində daha genəllikdir, inkişaf edib. Nə ediblər? Gəlib deyir ki, hər kəsən yığışacaq, məscidləri var, bir xanları var. Onların xanları qalır. Deyir ki, məsciddə yığışırlar ayda bir dəfə, 2 ayda bir dəfə, hər neçə gündə çox xan deyəcəkdir. Məsələn, bu şəhərdə kimin oğlu gedir, sərbaz evlənəcək, ya qızı ərə gedəcək, ya iş quracaq. Yığışırlar, hərə bir pul qoyur. O iş istəyənə iş açırlar, ərə gedənə cahaz, ev alana ev, maşın alana maşın, bilirsiniz ki, Azərbaycanın tirelləri Sofyanın əslində. Yəni, baxın, bu sistem yaranır burada. Amma bu sistemi dövlət məsələn qabağını alır, qoymur ayrı yerdə yaransın. Ya sistem qoymur yaransın, çünki orada aclıq aradan gedəcək, orada dövlətə bağlanmaq aradan gedəcək, orada məhəlli lider çıxacaq. Yəni, Sofyada yerel lider var əslində demək olar. Çünki orada əsl İran dediyimiz yerdə Sofyan özü bir ülküdür. Əsl bir ayrı toplumdur. Baxın, İslam bu nəzərdir, mən bəhsə girməyim sizlə. İslam deyəm ki, əxlaqdan düşüncəmiz fərqlidir. Mən belə düşünürəm. Siz necə düşünürsünüz? Belə düşüncələrimiz var. Təbii ki, çox normaldır düşüncələr fərqli olan. Çünki əxlaq çox geniş bir məqulədir. Baxır ki, sən əxlaqa hansı meyardan baxasan. Yəni da əxlaq məsələsi o insanın inandığı dünya görüşündən də asılı məsələdir. Normal olaraq fərqlənəcək. Amma ümumiyyətdə hər toplumda, hər ölkədə, hər kültürdə bir əxlaqi anlayış da var. Bu əxlaqi anlayış, mən fikirləməyəm ki, dünyanın heç bir yerində bir toplum olar ki, deyək ki, yalan danışmaq doğru bir şeydir. Fikirləmirəm. Amma yalan danışırlar. Danışırlar, o ayrı məsələ. Adam öldürmək qanuna cürmüdür, amma qətl olunur. Yenə bir ayrı bir bəhsi var. Biz bunu əvvəl təzə oxuyanda, hüquq oxuyanda biz də bu sualları verərdik. Deyərdik ki, adam öldürməkdə biri-birini öldürsə, onda ben niyə adamlar, yəni bu bəhslər hüquqdur, əxlaqdır. Bunlar bir aləmi ispat var, bir aləmi sübut var. Biz danışdığımız məsələlər ispat məsələsidir. Yəni, belə olmalıdır. Amma sübut məsələsi necə oldu? Bu ayrı məsələ. Bir arzulardan danışıq, bir vaqiyyətdən. O ki, vardı olmalı. Tamam. Tamam, indi sual. Əxlaqi birey demək, ya əxlaqlı toplum demək nə deməkdir?
Əxlaqı birey, yəni bir şəxs odur ki, əxlaq kurallarını öz şəxsi yaşamında riayət edir, özü riayət edir. Biri də budur ki, müəyyən bir toplumda bəzi əxlaqi dəyərlər görür ki, o toplumlarda daha güclüdür. Yəni artıq o cəmi bir rəftara da çevrilir. Məsələn, Təbrizdə mən eşitmişəm, bilmirəm, qabaqda bu cürüdür. Məsələn, İranın cənubunda, Şiraz tərəfində, Ustanı Farsda adam qaçırtmaq, yəni adamları oğurlayıb pul almaq amacı ilə normal cürmlərin biridir. Normal cürmlərin biridir. Hətta yol kəsmək, yəni Dağdisəriyə gedəndə, yəni vəkil olaraq və ya görürdün ki, normal cürmlərin biri, yəni həmkarlardan deyir, hə, məsələn, Adəm Rubayev Pərvəndəm var, falan kəsdən deyir. Mən özüm də bir sırasında yedim məhkəməsinin müvəkkillərim oldu. Məsələn, əvəzinə Təbrizdə ən çox o zaman amar olaraq Təbrizdə hansı cürmü daha çox mürtəkib olurdular? Məsələn, Şirazla müqayisədə. Cəhl-i əsnad və qulaqbərdari. Təbrizdə çoxu dəriyədə. Amma Təbrizdə gedib birini oğurlamazlar ki, oğurlayalar, pul alırlar. Məsələn, bir uşağı qaçırdılar ki, pul alsınlar. Mən demirəm heç yoxdur ya, amma şayə olunmuş bir cürmü deyil. Ona görə görürsən bir şəhərdə də bir ümumi bir əxlaq var. Və bunu biraz genişləndirmək olar. Bir millətin içində, bir ölkənin içində hansı əxlaqi dəyərlər daha çox riayət olunur və ya olunmur. O nisbi məsələdir. Yəni o toplumun geniş inkişafına, düşüncəsinə bağlı. Düşüncəsinə, tarixinə, kültürünə, yəni bunlardan qaynaqlanan bir məsələ. Hansı inanca, hansı dinə inanırlar, hansı dinin etkisi daha çox olub. O toplumda... Tərəfə bağlıdır. Mən tərəfə bağlıdır, o cür bir şey deyirəm. Mənfəət deyil. Çox faktorlar var. Çox faktorlar var. Məsələn, Təbrizdə, misal üçün, Təbrizdə niyə adam qaçırmaq azdır? Yoxdur və ya belə deyək, ya da çox azdır. Çünki bizim türk kültüründə bir uşağı, xanımı, gücsüz insanı gedib vurmaq, döymək, yox, oğurlamaq. Davalarda da yoxdur. Belə, necə deyərlər, cavanmərdlikdən, kişilikdən də, yəni bu istilahlar özü də biraz şey doğru deyil, amma uzaq bilinir də bu kültürdə. Amma bəzi kültürlərdə o cür bizimkilərdəki olan kimi deyil də. Yəni burada fərqli toplumsal əxlaqi meyarları görmək olar toplumlarda. Əxlaqsızlıqları görmək olar əslində, əxlaqı görmək olar. Əxlaqlı olmaq və əxlaqsız olmaq olar. Doğru. Əxlaqlı olmanı, əxlaqlı yaşamanı ya nələr pozur? Nədən dolayı bir toplum əxlaqlı yaşaya bilir? Məsələn, Kanadada elə kasıb adam çoxdur. Yəni bunu vaqiyyət. Kanadada çox kasıb adam var. Çox da çətin yaşırlar. O qədər çətin yaşırlar ki, bir də siz dediyiniz kimi müsəlman, qeyri-müsəlman şeylər var. Məsihi, qeyri-Məsihi məncur. Mağazalarda böyük bir karton qoyublar, karton kutu. Hər kəs hər nə alır, ürəyindən keçdiğindən alır, qoyur o kutuya. Çıxır gedir, heç bir nə olacaq. Onu gəlirlər, axşamlıqla food bank deyirlər adına, yəni yemək yerdə, yığırlar, aparırlar ora, hər nədirsə, paltardır, qapqacaqdır, yeməkdir, ətdir, noxuddur, hər nədir. Bunu orada bölürlər, bəstə elirlər, bağlırlar, adamlar gəlirlər, oradan götürürlər, gedirlər. Yəni bu qədər şeydir, çoxdur. Üstə indi, məsələn deyirəm, bizim Toronto dediyimiz 6-7 şəhərdən ibarətdir. Onun məsələn bir dana Scarborough adında bir yer var. Üzr istəyirəm. Scarborough'dur. Kim Scarborough'dur? Bəlkə adında iştibah edəyəm. Biri var, adı yadıma düşmür ona görə. Nəqşəsinə baxsa bir yazdır. Məsələn, orada 6000 nəfər Covid-dən bu yüzden maşında yatır. Yəni evləri yoxdur. Evdə yatırlar. Bundan belə ki, qışda 42 dərəcə zirə yenir ha. Yəni bu qədər soyuq olur. Amma 6000 nəfər yatır şeydə. İcarə vermək, kirayələri verə bilmirlər belə. İşdirlər ha. İşdirlər, amma maşında yatırlar. Hətta mən
yaşadığım yerin indiki yaşıram. Buranın yaxınlığında bir 500 metrəciyində bir dənə ailə var. Zəmidə yaşır. O maşınlar vardı dolanlar, RV deyirlər. Turistlər. O maşında yaşırlar məsələn. Bunlar da evə zorları çatmayıb ev alarlar ya tikələr. İndi bilmirəm oranı kirayə ediblər. Alıblar elə orada uşaqlı, böyüklü hamısı orada qalırlar. Orada yeyirlər, orada yeyirlər, orada da qalırlar, maşında yatırlar. Amma bir çoxu böyük furuşqahlar ki var məsələn burada, o furuşqahların həyətlərində maşınları saxlayırlar, orada yatırlar. Yəni, bu vəziyyətdə. Bununla belə insanlar məsələn yalan danışırlar. Ya çalışırlar, yalan danışmıyorlar. Heç olmasa burası var. Məsələn, mən bir-iki dəfə doğru danışdım, şey oldu, cəzası gördüm. Filan şeyi sən eləmişsən, mən eləmişəm. Bizdə məsələn $6.000 cərimə. Fəqət bu, amma desəydim, yox, özə pis də deyildi ha. Yəni, məsələn, cinayət də deyildi, filan da deyildi. Desəydim, yox, mənə heç də eləməyəcəkdi, o adamı da heç də olmurdu. Yəni, heç kəsə heç də olmurdu. Amma onu boynuma alanda, məsələn, bizə görürsən ki, xəsarətə düşürsən. Və adam burada bu bir şeyləri görür. Amma bundan belə adamlar gedirlər, deyirlər, yox, mən məsələn eləməmişdim. Məsələn, bir cür deyirlər ki, o yalan da deməsinlər. Burası var. İstəyirəm deyəm ki, yəni bu, nələr bu əxlaqi yaşamı pozur. Kasıblığa qalsa burada da kasıbdılar, orada da kasıbdılar. Amma orada gedib uşağı oğurur, orada da tek sərşəkçə pulu yoxdur. Məncə toplumların gəlişib və gəlişməməsi ilə əlaqəli bir şeydir. Əgər bir meyar versək. Əgər bir toplumda orada qanunlar hakimdir, şəffafiyət var və o ictimai inanc, ictimai güvən insanlar arasında saxtarı olaraq yaranıbdırsa, orada təbiətən əxlaqi kurallar çox ayət oluna bilər. Məsələn, Almanda siz metroya minəndə, şəhər içində bilet gəlib baxmazlar, çox az. Kontrol eləmirlər, amma almalısan, mümkündür baxalar. Ancaq ümumiyyətdə görürsünüz ki, hər kəs alır, hamı alır. Yəni, o insanların, necə deyirlər, güvənini yaratmaqdan, yəni, biraz da saxtara qayıdır da, o camiənin saxtarına qayıdır. İctimai sistem ki, yaranıbdır, nə bilim, işsizlikdən ötürü, nə bilim, bir ictimai himayət əgər o ölkə sağlaya bilibsə bir həddə, mütənasib o əxlaqi dəyərlər də riayət olunur. Yəni, əxlaqi dəyərlər bunu bağlırsınız şeydə, rifaha, rifah həddəfəlli təmin olsa, siz ona bağladınız. Mən rifaha bağlayıram, bəli. Ümumiyyətdə. Yəni, yalnız iqtisadi boğdundan demir, amma yəni, o ayrı boğdularında. İnsanlarda əgər güvən varsa, qanunlar düz çalışırsa, məsələn, biri bilir ki, əgər bir xətasını iqrar eləyirsə, onun mücazatı nədir, onu bilir. Amma bir ölkədə qanun hakim deyilsə, insan deyir, bu xətanı eləmişəm, bunun məsələn $10 cəriməsi var. Amma qanunsuz bir ölkədə polis rüşvət alır, planlayır, mümkündür o $10 sən əgər o tərs bir yerə gedərsənsə, $1000 da sən özünü qutaramı. Orada tərcih verir ki, yalan danışdın da. Əxlaq qavramı önəmli bir qavram mıdır? Yəni, yoxsa, məsələn, fantezi bir şeydir. Əslən, qanun olan yerdə əxlaqın o qədər önəmi yoxdur. Nə cür görürsün? Yox, çox önəmlidir. Çünki qanun hər şeyi tənzimləyə bilməz. Qanun insanlar arası ictimai rabitəni tənzimləmək üçün həddəqəl imkanlar, yəni həddəqəl imkanı ki, ola bilər, qanun onu tənzimləyir. Və əsasında yəni bizim rəftarımızı tənzimləyən qanundan xaric ki, qanun ona gücü çatmır, artıq ona, yəni qanun ya ona kural qoya bilmir, ya da kural qoysa icra etmə şansı yoxdur. Artıq burada əxlaq hökm sürür, vicdan hökm sürür. Vicdan dediyimiz zaman əxlaqi dəyərlərdir da. Görürsünüz bəzi mücrimlər görsən, nə polis onu tuta bildi, nə filan elədi.
Amma sonra o insan birini öldürübsə, neçə ildən sonra da olmuş olsa gəlir, iqrar edir və özü gedir. Niyə? Kim məcbur eləyir onu? Yəni, əxlaqın önləyici, ditrensi çox güclüdür. Bəzən görsən bir ölkə silah alır, onu istifadə eləmək üçün yox. Ditrens. Yəni, nə deyirlər ona? Bazdarəndəki. Farsça bazdarəndəki. Türkçədə ayrı bir önləyici demirlər, ayrı bir kəlmə vardır. Caydırıcılıq. Caydırıcı. Əxlaqın da eyni halda da caydırıcılıq gücü çox yuxarıdır. Ona görə əxlaqi dəyərlər nə qədər çox rəvac verilsə, nə qədər çox tanıtdırılsa, insanların arasında gücləndirilirsə, xeyriyyə cəmiyyətləri tərəfindən, nə bilim, yazarlar, şairlər, hər kəs də bunlar çox önəmli məsələdir, yəni toplumu. Eyni halda bir idarə etmədə də köməklik eləyir. Rolu var. Əxlaqın toplumsal durumlarla, siyasətlə, ekonomi ilə, azadlıqla, zülmlə və o cür bir şeylə nə ilgisi var? Onun fikrini tozif verdim mən. Yəni dedim ki, yəni əxlaqi bir toplumlarda, əgər bir toplumda çox əxlaqi dəyərlər hakimdirsə, o insanları tərəfindən, müəssisələri tərəfindən, müəssisələri idarə edən insanlar əgər əxlaqlı insanlardırlarsa, qanunun o kontrol edici gücünün dışında əxlaq köməklik eləyir ki, qanunlar belə doğru düzgün riayət olunsun. Misal üçün, bu çox da əxlaq şeyi ilə də bəlkə direkt irtibat olmaya. Eşidirsiniz də, məsələn, bir oruçluq ayı olanda müsəlman toplumlarda cürmün, yəni mizanı gəlir aşağı. Oğurluq, nə bilim, bunlar yəni əxlaq da elə bir şeydir də. Yəni ayrı alanlarda da bunu görmək olar. Yəni bir ay oğurluq edirsə eləmir, ən az o bir ayda eləmir. Nə bilim, ixtilas eləyəcəksə eləmir, o ayda eləmir. Və bunların təsiri var əlbəttə. Doğru. Bu bölümü də burada tutaraq, əxlaqdan əfsələmiz çox danışdıq. Hakimiyyət, demokrasi məsələsi necə çal? Sizin təşkilatın baxışına əsasən hakimiyyət nə deməkdir, dövlət nə deməkdir? Hakimiyyət nə deməkdir, dövlət nə deməkdir? O fəlsəfədə deyilir ki, xüsus və əm xüsus. O zaviyyədə də baxa bilərsiniz. Dövlət dediyində, dövlətin əslində nədən ibarətdir bir dövlət? State anlamında. Bir, oradakı insanlardır, coğrafiyadır. Üçüncü ünsürdə ki, dövləti təşkil, yəni dövlət deyil, bir dövlət yarandı, state yarandı. Siyasi orqanlar və hakimiyyətdir da, siyasi hakimiyyət. İndi bizim Güney Azərbaycanda coğrafi var, insanlar da var, amma özündən qaynaqlanıb və özünü idarə edən siyasi bir hakimiyyət yoxdur. Ki, ona milli hakimiyyət də deyirik. Yəni dövlət yoxdur orada, amma hakimiyyət var. Yox, Azərbaycanlıların hakimiyyəti yoxdur. Əgər hakimiyyət yoxdursa, dövlət də yoxdur. Hakimiyyət əhəmmidir, yoxsa dövlət əhəmmidir? İranın tərifində hakimiyyət əhəmmidir. Hakimiyyətsiz bir state yarana bilməz. Baxın, məsələn, İran dövlətindən söhbət ediriksə, İran state. Üzrə, mən qatışdırdım. Bunu açıqladaq. Bəzi dostlar belə tərif ediblər, ona görə deyirəm. İranda bir ayrı cür tərif olur farsların içində, amma dostlar, bura gələn dostlar bir cür tərif ediblər. Mən deyirdim, siz də o cür tərif edəmişsiniz, ona görə bunu açıqlayaq. Deyir ki, dövlət tamam sazmanlar, ordu, polis, ittilaat, dadgah, qüvvə qəzaya, qüvvə müqənnənə, mücriyyə, organizasyonlar, hər nə ki var bu toplumda bir-birlərindən işləyir, qanunlar, qeyri-qanunlar, əxlaq, bunların hamısı dövlətdir.
Amma hakimiyyət o dövlətdir ki, gəlir 4 il onu, yəni o şeydir ya hizbidir ya adamdır ki, 4 il, 6 il, 10 il oranı idarə edir. Hakimiyyət budur. Siz belə tərif edirsiniz yoxsa fərqli? Dostlarımız government'ı nəzərdə tutublar. Hakim partiyanı nəzərdə tutublar. Bəli, bəli. Amma bu naqis bir baxışdır. Doğru deyil bu. Bu Sizin baxışınızda nə cürdür? bu bizim baxışımız deyil. Bu aslında zaten hüququn əsaslarıdır bu. Tamam. Ben bunun dışında danışsam qələtdir, yanlış danışmışam. Tamam. Siz buyurun siz nə Cümlə almaram bu. Dostlar əgər o cür baxıblar məsələsə yanlışdır, mən deyim. Dediyim kimi bir dövlət, yəni deyək ki, Güney Azərbaycan dövləti. İndi Güney Azərbaycan isteyiti yoxdur ki. Yox. Güney Azərbaycan governmenti yoxdur ya isteyiti yoxdur? nə isteyiti var, nə governmenti var. Heç birisi yoxdur. Tamam. Yəni Güney Azərbaycan isteyiti istəsək söhbət eləyə. Yəni Azərbaycan torpaq var, coğrafiya, oradakı insanlar var. Amma Azərbaycana məxsus qüvvə-i qəzaiyyə, qüvvə-i mücriyyə və qüvvə-i müqənnənə və eyni halda ordu və polis yoxdur axı. Azərbaycana məxsus. Yəni İndi burada hangi burada isteyitidir bunlar, sadəcə bunlar isteyitidir ya government? zaten üçün o yoxdur, isteyit yoxdur da, isteyit də yoxdur. Yoxdur, tamam. Millət var, millət. Millət olmaq üçün ehtiyacı yoxdur həttən isteyitində ola. Amma mərkəziyyətçilər təkid edir, millətdə də neçə şeylər var, baxış açıları var. Bəzi deyir ki, millət o toplumlardır ki, şey də var, isteyiti də var, yəni dövləti də var. Çünki Azərbaycanlıların dövləti yoxdur, Güney Azərbaycanlıların, Azərbaycanlılar millət deyil. Amma hüquq qurallarının tərsini deyil. Əgər düzdür bizim dövlətimiz yoxdur, isteyitimiz yoxdur. Amma biz millətik. Niyə millətik? Çünki bizdən olan eyni bizə bənzəyər bir dövlət var. Azərbaycan Cumhuriyyəti. Ona görə hüquq açısından biz national minorities. Millətik. National millət sözünü şeydir də. Amma lor millət deyil. Hüquq olaraq. Şayət bir sosioloji, falan sosiolog deyək ki, məsələn, Anthony Giddens'in nəzərində lor da millətdir. Niyə? Çünki müəyyən cəmiyyəti var, coğrafiyası var, aralarında müştərək bir iştirakat var və ehtimalən də yenilikdə bir siyasi əyləmləri falanları da olubdur. O həddədir ki, o bir millətdir. Hərçənd ki, ona bənzər dünyada ayrı bir dövlət də yoxdur. Amma national minority deyirlər. Niyə? Çünki heç zaman bir dövlət quramayıblar. Kürdlər, məsələn, onlar bəlkə çox müsamihə ilə bir national minority sayıla bilərlər. Bəlkə. İndi Güney Azərbaycana gəldiyimizdə, Güney Azərbaycanda bir dövlətin yaranması üçün dediyim kimi o 3 unsur lazımdır. O 3 unsurun üçüncüsü də yalnız o government deyil. Government'ın yanında bizim legislation da lazımdır. Yəni qanunvericilik və qəzai sistem, ordu və polis. Bunların hamısına deyirlər siyasi dövləti sazıman. Bunun adı government ya olur dövlət. Ya Government onun içindədir. Bir bölümüdür. Aha, Bir bölümüdür. Amma Azərbaycanda indi yəni isteyit ki orada hakimdir, İran isteyitidir. Qüvvə-i qəzaiyə İran qüvvə. Yəni bütün siyasi sazıman nəhayətdə qüvvə-i qəzaiyə özü də bir siyasi, ali siyasi sazımandır. Hüquq anlamında. Ona görə Azərbaycan, Güney Azərbaycanda yalnız millət var. İndi İrana baxanda, bunu gedək İran şeyinə baxaq, o mən şeylə dövlət ilə hakimiyyətin fərqini bilin. İranda dövlət hangisində hakimiyyət qələtmən eləyiblər. Onu istəyirəm biləndə, onu isə sizin nəzərinizdə o haqda bilən, ona görə soruşuram ki, bir fərqi var. Fərqi odur ki, dövlət, İranda görsən ki, deyirlər, dövlət Əhməd rəisi. Əhmədinəcad. Əhmədinəcad.
Halbuki mesela Türkiyədə deməzlər Erdoğanın dövləti. Türk dövləti deyərlər. Düzdür? Bəli, bəli, AK bəli. Parti hakimiyyəti deyərlər. Bəli, bəli. Müxalifət hakimiyyət. Düzdür? Bəli, İranda bəli. görürsən, eşidibsən çoxlu yazılarda elə milli fəallarımız, o siyasət. Opozisyon və pozisyon. Pozisyon deyə siyasətdə bir istilah yoxdur. Bəli. Bu da qələtdir. Dövlət var. Dövlət Hakimiyyət var dediyimiz əslində. Əslində hakimiyyət var. hakimiyyət var. Dövlət də yoxdur. Government var. Bəli, Düzdür? government. İranda ana hüquq əsası kitabı var, birinci dəfə. Müzəffər Səltəni Ədl, Təbrizli bir hüquqçu idi. O gəlib bu kitabı Fransadan tərcümə eləyəndə, bunu qələt tərcümə eləyir. State-ilə, state ki, dövlət anlamında olmalıdır, government'ın yerin dəyişik tərcümə eləyir. Və qələt müstəlah olaraq gəlir, hüquqa da girir, qanuna da girir və bir namı da, indi biz deyəndə biz qələt bilmir, sanki mən qələt danışıram. Təbii ki, o cür görünür. Yəni o bunları ayırd eləsə, Tamam. yəni bizim Onda da dövlət dediysən bilən türk ilə danışanda, Türkiyəli türk ilə danışanda desən dövlət başa düşməz. Yəni Gəlin desən hakimiyyət. hakimiyyət desən başa düşəcək. Bulanın kəsin hakimiyyəti. Dövlət deyəndə o İran dövlətini düşünəcək. Tamam. Mən Kamil indi bu suala cavab aldım. Yəni çox sağ olun. Sizin təşkilatın baxışına görə hakimiyyət önəmlidirmi, yoxsa demokrasi, yoxsa azadlıq? Hamısı Əlbəttə, deyəli bu. indi burada hakimiyyət kəlməsi gərək dövlət deyəm də, mən bağışlayayım, beləsi yox. Dövlət önəmlidir. Yox, government demirəm də, state. State önəmlidir, demokrasi önəmlidir, yoxsa azadlıq? Hə, state dediyin eynən bir dənə insanın fiziki bədənidir da. İndi deyək ki, mənim fikrim çox önəmlidir, əqidəm, fikrim önəmlidir, ya bədənim önəmlidir. İkisi də önəmlidir da. Amma İkisi də önəmlidir. Yəni bir millət istəyirsə demokrasi olsun, bunu dövləti yəni hər halda qəbul edə biləcəyi bir dövlət olması lazımdır. Yəni dövlətsiz, yəni bir dövlətsiz demokrasi ola bilməz ki. Sən demokrasını harda icra eləyəcəksən? Ona bir dövlət lazımdır da. Öncələrdə dövlətlər vardı, amma demokrasi yoxdur. Düzdür? Demokrasi dövlətlərdən sonra gəlir da. Tabii onu da ben başlayıp onu da dedim bəli, amma o anlamda deyil. Məsələn deyirəm, o tarixli bəhslərdə Harun Rəşidin özü dövrəsində ya ondan qabaq, ondan sonra, hətta Öməvi dövrətində ciddi demokrasi bəhslər var. Yəni ziddidin bəhslər var. Fəlsəfədə məsələn ziddidin bəhslər onun demokrasi ilə əlaqəsi yoxdur. Əgər ziddidin bəhsi varsa, o söz azadlığıdır. Söz azadlığı ayrı bir kavramdır. Dövlət, demokrasi ayrı bir kavramdır. Demokrasi, yəni nümayəndəlik məsələsini həll eləmək üçün bir çözüm yoludur. Qabaqda bu gücü kim kullanacaqdır ki, nümayəndəlik eləyə də hamını. Hər kimin qolu güclü idi. Ya biri deydi, mən Allahdan almışam. Biri deydi, Türk gələnəyində gök tanrıdan qut almışam deyirdi. Düzdür? Yox, məsələn, Nadir Şah Muğanda şey qoyur. Məsələn, yox, bir anlamda bizim o demokrasinin modern anlamında deyirik də. Modern. O nümayəndəcilik məsələ. Amma İslami təməddün gələnəyində əlbəttə Abbasilər zamanı, ondan qabaq Üməvilər zamanı məsələn İbn Rüşdlər, İbn Ərəbilər, bunlar hamısı o zamanlarda ortaya çıxdılar. Demək ki, fikir azadlığı varmış. Elmə və bilimə, İbn Sinalar, Farabilər, Xarəzmlər. Niyə bu elmi gəlişdi? Çünki mühiti vardı. Amma bunun demokrasi ilə və əlaqəsi yoxdur. Kəsinliklə demokrasi yoxdur. Sən burada xəlifəyə beyət eləməliydin. Beyət eləməsəydin, bəği sayılırdı və bəği də edamacaq. Öldürməliydin. Yəni, demokrasi başqa bir şey. Məsələn, mən bu klublarda da şahid olmuşam. Birdən biri mikrofonu bağlayırlar, deyir, burada demokrasi yoxdur. Qardaş, biz burada seçim aparmırıq ki, kimdir? Deyirəm, burada söz azadlığı yoxdur. Doğru. Demokrasi ayrı
bir şeydir, söz azadlığı ayrı bir şeydir, hüquq bəşər ayrı bir şeydir, nə bilim. Bunlar biraz ayırt eləmə. Bunlar görsən ki, zaman getdikcə ortaya çıxıblar. Məsələn, demokrasi qədim Yunan və Romda varmış, amma mənzur indiki demokrasi deyil. Doğru. Məsələn, Yunan dövlət şəhərlərində Xanlar cəmiyyət edirlər. bir dəfə o yəni xanımlar şəhərvənd sayılmır. Bərdələr şəhərvənd sayılmır. Nə bilim, Əkinçilər şəhərvənd sayılmır. Əkinçilər qalxdılar qabaqcıl. Hətta İsveçin özündə ta bir 190 il, neçə il bundan qabaq, yəni məclisə girmək üçün bəlli bir imkanatı maddi olman lazımdır ki, girə biləsən, kandid olasan əslə. Hamısı demokrasi məsələsidir. Söz azadlığı da ayrı bir. Tamam. İndi burada mən cənabınızın bunu anladım ki, devlət demokrasidən və azadlıqdan önəmlidir. Mən tarixi, kronolojik baxımdan dedim ki, devlət demokrasiyadan və azadlıqdan qabaq gəlib. Aha, tamam. Tarixi sürəcinə baxsaq, gerçək də odur. Demokrasi sonralar gəlişib dünyanın bəzi yerlərində. O da nisbi bir məsələdir. Demokrasi, yəni mütləq demokrasi var, müşarekəti demokrasi var, ondan sonra radikal demokrasi var. İndi artıq biz necə insan haqlarında 5-ci nəsli deyil, demokrasi modellərində də indi artıq daha çox radikal demokrasını. Nə deməkdir radikal demokrasi? Radikal demokrasi budur ha. Yəni bir dənə 4 illik partiyalar biri seçilir və ya onun müştərəkən bir etilaf yaradırlar. O 4 il hər kim çox rəciyyətli gedir onu icra edir. Amma radikal demokrasida deyir, yox, o qəbul deyil. Yəni o məşrutdur. Sən hər zaman yəni toplum istəsə o 4 il bitmədən qabaq da seçimə getməlisən. Əqəlliyyətlərin hüququnu, yəni opozisyonun bir sıra azadlığı və sən onu bəzi iqtidargara hakimiyyətlər demokratik ölkələrdə də məsələn gəlir məhdudiyyət yaradır mediada. Nə bilim, resursları bir türlü özünə sarı çəkir. Və bu bir mekanizmlər tərifləyir ki, o kamil bir, yəni qabil qəbul bir demokrasiyadan caya bilməyə. Hətta millətin rəyi ilə seçilmiş məhdud bir zamanda da olsa. Onun üçün çox şeylər təbii ediblər. Referendum var. Ondan sonra bəzi məsələlərdə referenduma getmək lazımdır. Bəzi məsələlərdə petitionlər var, biz istifadə edirik. Məsələn, bu radikal demokrasının, müşarekəti demokrasının bu teorinin ortaya qoyduğu bir məsələdir. Və bir çoxlu ayrı şeylər var, instrumentlar var. Yenə bu bəhsi çox genişdir. Özü nədir? Demokrasinin özü nədir? Demokrasının əsas yəni hərəkət eləmə nöqteyi əzimiyyəti budur ki, insanlar bir toplumda hamısı bütün haqlara sahibdirlər və bunlar özləri də qərar verir ki, onun özü və toplumu necə idarə olsun. Qədim, məsələn, kiçik mühitlərdə elə müstəqim demokrasi vardı. İnsanlar yığışırdı orada, büyünlər məsələn buradan xiyaban çəkək ya çəkməyə. Çox rəy verildi olurdu. Suisin hətta bəzi yerində qalıb belə bir şeylər. Sonra toplumlar peçidələşdikcə, gəlişdikcə da mümkün olunur bu və qeyri-müstəqim demokrasi nümayəndəlik məsələsini həll eləmək üçün. Çünki dediyim, məşruiyyətin, devlətin, isteytin məşruiyyəti, isteyt özü bir dənə nəhayətdə bir ictimai qərardatdır, anlaşmadır. Və demokrasi, ona görə demokrasi deyirik ki, demo ama mərdum kəlməsidir. Demokrasi ona görə deyirik ki, bu millətin, insanların haqlarını qorumaq üçün nümayəndə, elə bir vəkillərini təyin eləmək üçün bu demokratik sistemi ortaya çıxardıblar ki, məşruiyyəti də elə o insanların təhdəkindən qaynaqlanır. Mən bir ayrı cür deyim, görün, beləsi olur. Demokrasi millətin, ya bir şəhərin, ya bir kəndin iradəsi
üçün, iradəsi işə dursun, bunun üçündür. İradəsinin yansıtmasıdır və iradə məşruiyyəti bütün işlər. Tamam. Məsələn, mənim bir evim var, özüm gedən verəm bir yerə. Birinə vəkalət verirəm, sən ged onu sat, onun pulunu ver mənə. O vəkil, yəni normal bir adama da vəkalət verə bilir. O məşruiyyətin kimdən alır səlahiyyətin? Sizdən. Məndən alır da, məndən nümayəndəcilik eləyərək ona məşruiyyət verən mənəm. Din deyil, fərəh izzədi deyil, tanrı kutu deyil, əxlaq deyil, mənəm, insandır. Düzdür? Demokrasiyada dediyin, yəni bir hakimiyyət qurulursa, bütün qurumlar, yəni bütün hamısı qanun yazılırsa, bu tək insanlar elə bu ev alan vəkilər necə vəkalət verir, o cür vəkalət alır. Məşruiyyət ondan. Bu yəni demokrasinin o bəsit mənası budur. Yox. Demokrasini hangi şəraitlərlə lazımdır? Demokrasi üçün hangi şəraitlər lazımdır? Demokrasi, yəni demokrat bir toplum üçün də demokrasinin hakim olduğu bir toplum. Bəli, o demokrasiya hakim olmaq üçün nə şəraitlər lazımdır? Orada bir insanların hamısının bərabər olduğu qəbul olunması lazımdır. Bu bir. İnsanların belə məşruiyyəti, insanların məşruiyyətin qaynağı insanların tək-tək olmasının qəbul olunması. Əgər qanunquzarlığın, hakimiyyətin, yəni governmentın, qəzai bölümünün, ordunun, falanın, hamısının qaynağı o tək-tək insanları deyilsə, ayrı bir şeydirsə, o zaman orada demokrasi yoxdur. Yəni ilk odur ki, hər şeyin məbnası, qaynağı, məşruiyyəti insanlardan gəlir və insanların elə bir haqqı olduğu qəbul olunur. İndi bireylərdən gəlir, yoxsa bireylərin zəmindən gəlir? Bireylərdən gəlir. Bireylərdən gəlir. Bireylərdən gəlir və o cəmi də bireylərin iradəsi oluşturur. Cəm dediyində, məsələn, devlət özü əslində, devlət nədir ki? State. State'i sən ləms eləyə bilməzsən. State əslində bir dənə qavramdır da yaradırsan. Bəli. O qavramın yansımaları nə olur? Prezident olur, məclis olur, obisi qurumlar olur. Bunu insanların iradəsi əslində bir anlaşma əsasında yaradır. Tək insanlar. Və sualınız o yadda fikrim cavab verir. Dedim ki, hangi şərait lazım? Birin dediniz ki, tək əfradı qəbul eləməz. Onların iradələrini qəbul eləməz. Bu düşüncəni qəbul olunması bir toplumda. Məsələn, İranda qəbul olunmayıb. Niyə? Çünki deyir, məbna, yəni məşruiyyətin məbnası fikrdən gəlir. İslam fəqih, biri hakim olması üçün fəqih olması lazımdır. Və hər kəs ola bilir, yəni o ki fəqət fəqihdir. O eləyə bilir ki, əsas qərarı o verir. O da məşruiyyətin hardan alır? Quran ayəsi istinad edirlər də, Ətiyullah, Ətiyurlar Rəsul və olul əmri minkum. Yəni əsas qaynaq, yəni məşruiyyətin qaynağı da orada yaşayan o 80 milyon insan deyil. O ayədir. O ayədən təfsirdir da, o ayə deyəndə, yəni o mallaların... Mən sadələşdirmək üçün dedim, sadələşdirmək üçün. Onun içindən bu vilayət fəqih teorisini çıxardıblar, onu bir siyasi, ideolojik siyasi məktəbə çeviriblər və onun inqilabı ki yaranıbdır, ona müsəlləh eləyiblər və ondan gəlib o qurallar çıxıb ortaya. Və onun yəni əsas sütun odur. Ondan qalanı fər'idir. Ondan qalanı fər'idir. Ona görə də, məsələn, kim millət vəkili ola bilər, olanmaz, onu kim təyin eləyib, vəli fəqih təyin eləyib. Sən müsabiqə qatıla bilərsən, qatılanmazsın. Xanımlar hansı nə qədər qatıla bilər, nə qədər qatıla bilməz. İnsanların haqqı nədir təqsim olacaq qanun əsasında, o şurayı nigahbanda oturan fəqihlər, altı fəqih, onlar təyin edir ki, bütün qanunlar, onların düşündüyü İslam fikrinə tətabığı vardı ya yox. Nəhayətdə yəni məşruiyyət qaynağı o olur. Millətin iradəsi, tək insanların iradəsi ki, yəni demokrasi anlayışında əslində
məşruiyyətin qaynağı insanların iradəsi olmalıdır. Amma arada olmur. Görürsən ki, yəni bu qırağa qoyulubdur. Ayrı bir yerdən məbna gəldi. Ayrı bir yerdən bir məşruiyyət qaynağı ayrı yerdəndir. İnsanlardan deyil. Gözəl. Yəni əslində bir də var, demokrasinin lazım bir şərti var. Lazım, əsası olmazsa olmazlardandır. Yəni devlətin, state'in məşruiyyət qaynağı tək insanlar biləsən. Onların iradəsi. Ondan sonra artıq da onu necə deyirlər? Da şərtlər məsələsidir. İmkanlar məsələsidir. Amma deyək ki, bir sistem gəlir, deyir ki, mən demokratik quralları qəbul edirəm. Hakimiyyətin, devlətin məbnası demokrasiyadır, insanlardır, məşruiyyəti millətdir, mərdumdur. Amma əməldə onun icrasına imkan vermir. Savaş var. İç savaşı çıxardır və ya savaş var. Mənim sualım o deyil. Oyun sualı soruşum bəs gedin ora. Hangi şəraitdə demokrasi tətil eləmək olar, lazımdır əslən? Tətil həmişəlik eləmək olmaz. Fəqət devlətin əsasları, hakimiyyətin yox, devlətin əsasları təhlükəyə düşəndə, o təhlükə rəf olana qədər yenə millətin seçdiyi nümayəndələri, vəkillərinin təsmimi ilə o vücudu xətər rəf olana qədər demokratik kuralları, bəzi kuralları, məsələn, seçki olacaqsa seçkini durdurmaq olar. Və ya bir rəis cumhurun 4 il, necə deyərlər, 4 il onun görəv müddətidirsə, o davam edə bilər 5 il, xətər rəf olana qədər. Məsələn, indi Zelenskinin 5-ci ilindədir. Aslında seçkiyə getməlidirlər. Amma orada seçki keçirtmə imkanları yoxdur. O da əslində oradakı insanların iradəsindən qaynaqlanan bir necə deyərlər, tədbirdir. Niyə? Onların anayasasında yazıb ki, belə bir şərait yaransa bu ola bilər. O anayasanı kim referandumda rəy verib? Ukraynadakı insanlar. Onun təşxisi kimləndir? Oradakı seçilən millət vəkilləri, demokratik kurallar əsasında. Yəni, keçici bəzi möhkəm dəlillər ortaya çıxarsa, tətil eləmək olar. Daha nə var? Biri savaşdır. Ondan sonra nə ola bilər ki, o şəraitdə demokrasini tətil edir? Biri savaşdır, bəli. Ya məsələn, görürsən ki, nə bilim, korona kimi vəziyyətdə, yəni, seçki gedəcək, amma korona bürüyübdür ölkəni, insanlar çıxsa xəstələnəcək, aradan gedib. Yəni, bu cür məşru dəlillər əsasında. Yoxsa biz demokrasını hər bir dəlillə biz geri atırıq, elə bir şey mümkün deyil. Tamam. Demokratik deyil. Dünyada bir çox demokrasi örnəkləri var. Siz, yəni sizin parti necə bir demokrasinin tərəfdarısınız? Biz, yəni, misdaqı istəyirsiniz, deyək, yoxsa? Yəni, dünyada bir çox örnəklər var. Hamısı birisini işarə buyurdunuz. Məsələn, diktatorluqlar da var, sadəcə demokrasidir. Əlbəttə, bizim üçün biz o kurallar ki vardı, demokratik bir ölkənin kuralları nə olar, o bizim üçün önəmlidir. Yəni, onu Azərbaycan toplumunda tətbiq vermək. Nəmə. İndi o nə qədər hansı ölkəyə, demokratik ölkəyə bənzəyəcək sonuzda, mən bilmirəm onu. O sizin zehninizdə olan kurallar nədir? Bizim zehnimizdə olan orada Azərbaycan insanının azad, özgür şəkildə istədiyi partiya rəy verə və o müvəqqəti, yəni müəyyən vaxt üçün və o verdiyi rəy və eyni halda bu demokrasinin yanında da insan haqları, hüquq dövləti, bunlar da anayasasında ola və riayət oluna belə bir topluma, Güney Azərbaycana biz demokrat
ölkə deyə bildik. Gözlər. Amma bu hansı ölkəyə bənzəyəcək onu biz bilmirik. Tabii ki, tabii ki. Sizin düşüncəşi demokrasi, əlbəttə düşüncəsizdəki demokrasi də ən önəmli varlıq və iradə millətin iradəsidir, yoxsa dövlətin, məclisin, yoxsa qanunun iradəsidir? Əgər bir toplumda millətin iradəsinin dışında bir şey olan, o məclis olur olsun, kim olur olsun, orada demokrasi yoxdur zaten kökündən. Tabii ki millət. Millətin iradəsi. Tamam. Məclis nədir ki? Məclis millətin iradəsindən ortaya çıxmış bir şeydir. Yoxsa indi İranda məclis var məsələn. İranda dedik də, İranda kökündən demokrasi yoxdur orada. Orada məclis də, yəni necə deyirlər, nominal olaraq biz ona məclis deyirik. Yəni demokratik kurallar əsasında qurulmuş bir parlament deyil. Yəni demokrasiyaya meyar tutsaq məclis yoxdur İranda. Nə məclis var, nə məhkəmə var. Yəni o demokratik kurallarına zaten kökündən demokrasinin demokratik dəyərləri o yaranan təsislər qəbul eləməyib kökündən. Məşruiyyətin qəbulü. Zaten küfr bilir onları. Şimdi soru bu olduğunda demokrasinin zamini kimdir? Kim zəmanət edir? Ya necə zəmanət eləmək olar? Sizin zehninizdəki demokrasini ya istədiyiniz demokrasinin zamini ya zəmanəti nədir olan? Millətin özüdür və millət də nədir? Yəni deyərlər, havada yox. Demokrasını qoruyacaq dünyada təcrübə olunmuş təsisləri, o cümlədən parlamentdir, partiyalardır, parti demokrasisi, NGO-ların azad olması, dinlərin azad olması və insanların, necə deyək, hər tərəfdəkini etiraz eləmə haqqının mütləq azad olması, məhkəmələrin modern, standart və hüquq dövləti əsasında idarə olunması, bunlar hamısı demokrasinin... Media da var ya yox? Ərz elədim medianı. Yəni mediasız demokrasi olmaz. Tamam. Sizin demokraside fərdin iradəsi, cəmin iradəsi, dövlətin iradəsi, məclisin iradəsi, qanunun iradəsi arasında hangisine daha çox önəm verirsiniz? Fərdin iradəsinə. Tək-tək o insanların iradəsi, yəni qaynaq odur, əsas odur. Yəni bir toplumda güclü fərdilər yoxdursa, azad fərdilər yoxdursa, onun heç güclü parlamanı da olmaz. Güclü dövləti də olmaz, güclü ordusu da olmaz. Ola bilər bir ordu bətər vuruşan olar, bətər təchizat ola bilər. Amma sonuçda o millət şikəst yer. Yəni fərdilər güclü olmasa, yəni o necə deyirlər, namuzun ola bilər bəzi bölümlər gəlişən. Məsələn, indi Cumhur İslaminin raketləri var, falan var. Amma bunu yaşasaq təcrübə eləyəcək, görəcəyik ki, nə qədər zəif və garantisiz bir güclənmədir. Demokrasiyə qarşı mübarizəyə necə baxırsınız? Demokrasiyə qarşı mübarizə? Bəli. Biz demokrasinin qarşısına mübarizəni təsdiqləmirik. Demokrasiyə qarşı mübarizə olmaz ki. Yəni, əgər diktatorluq varsa, ona qarşı mübarizə olar ki, demokrasi gəlsin. Məsələn, demokratik bir sistem, siz deyirsiniz bir demokratik dövlət qurulubdur. Bir dənə partiya çıxır, deyir, mən sizə bunu məsələn faşist deyim. O qəbul olunmaz. O millətin iradəsinə... Millət rəy versin necə? Yəni iradəyə geçsin də. Tək-tək iradəsinə geçsin. Onu verə bilməz. Onu verə bilməz. Bunlar faşisti də, faşisti birisi. Ya, diktatori bir sistemdə adı qoymuşuq demokrasi. Yox. İndi bir dənə modern dövlətlər, dediyim kimi, modern dövlətlərin ayaq üstə qalması üçün, millətin xoşbəxtliyini, mənfəəti, millisini təmin eləmək üçün yalnız demokrasi yetərli deyil. Ona görə deyirik də radikal demokrasi. Sən heç bir demokrasi ilə, hətta millətin hamısı rəy versə belə, elə bir qanun çıxarda bilməzsən hüquq dövlətlərində ki,
ağaların haqqı xanımlardan çoxdur. Ya xanımların kağıtlardan çoxdur. Yəni bu heç bir necə deyirlər, yüzdə ilə, yəni bir sıfırdan 100-ə qədər deyək ki, bu parlamentda %100 rəy verirlər ki, bu qanun əsasında sabahdan məsələn xanımların namuspərvərlikdə istihdam olma haqqı yoxdur. Bu %100 də olsa bu hüquq dövləti bunu qəbul eləməz. Artıq radikal demokrasiyalarda, indiki demokrasiyalarda hüquq dövləti, ona görə hüquq dövləti önəmlidir da. Hüquq dövlətində demokratik olma şərtlərin biridir. Amma onun yanında gərək nə ola? İnsan haqları quralları da riayət oluna. İnsan haqları insanların təhtə iradəsini təxsis vurur. Yəni insan haqları dəyərlərini sən rəyə sunanmazsan. Bunlar beynəlmilələ hincarlardır. Əgər bir state yaranırsa, məsələn, Azərbaycan Cumhuriyyəti yarandı və bunu UN-ə üzv oldu. Yəni bir dövlət yaranıb, bunu ayaqda durması üçün o biri dövlətlər tərəfindən tanınması lazımdır. Tanınmazsa UN-in də üzvü ola bilməz. Tanınsa da istəsə ola bilər, istəsə olmaz. İstəsə olar, istəsə olmaz, düzdür. Amma bir sıra kurallar var ki, sən UN-ə üzv olursan ol, olmursan olma. Sən bir dənə sistemi yaradıbsan ki, orada açıqcasına şey var, necə deyim, reysizm var, reysistli bir sistem var. Apartheid var. Və o apartheidin yəni qaçınılmaz nəticəsi orada bir cinayət olmalıdır da. Cinayət əleyh bəşəriyyət. Bunların bir ittifaq düşməlidir. Onda UN-diki sistem UN vasitəsilə müdaxilə xarici eləyə bilərlər sənə. UN-in üzvü olursansa, demək ki, o kuralların hamısında qəbul edibsən insan haqları konvansiyonlarını. İnsan haqları konvansiyonlarında olan dəyərləri də sən rəyə suna bilməzsən. Yəni, hüquq dövləti olmaq zorundasan. Mənə biraz çox şey gəlir. Elə bir ki, deyirik, İslamı qəbul edəndən sonra çıxmaq olmaq üçün mürtəd olarsan, bilirlər. O cür bir şeyə gəldi, çıxdı. Yox, o cür də deyil, amma hər halda dünyanın da bir iradi cəmisi var da, bir sıra standartları qəbul edir. Elə İslamın da bir daha standartı qəbul edir. Dünya deyil axı, İslam dünya deyil, Məsihiyyət dünya deyil. Bildim. İslam deyəm şey, İslam dünyası da, yəni o da bir... Yəni, xələdə sən toplum yaradanmazsan ki. Doğrudur. Tamam. Bu bəhsdən də qutardıq. Gedirik azadlıq bəhsinə. Daxil... Gitmədə qal. Bir toplum ki, deyə iradəmlə mən demokrasiyonu tətil eləyirəm. Yerinə faşizm gətirəm. Zaten o toplum məruz xəstə bir toplumdur da. O olmasa daha yaxşı. Yox, məsələn, deməyək faşizm. Bir ayrı sistem. Yəni, adı indi faşizm deyiblə pisdir. Amma sən, nə bilim, məsələ deyirəm, pluralizm. Bir dənə bir şey də, özümüzdən dedik. Yəni, bu cür mənası yoxdur. Amma, məsələn, bir dənə sistem gətirək ki, demokrasi fərqlidir. Ya demokrasidir. Qeyri-demokratik dövlətlər var da, o hüquq beynəllərinin o qədər də bir, biz bunu toplum içi söhbət elədik. O qədər bir sanksiyonu yoxdur. Yoxsa o cür olsaydı, onu gəlib Rusiya hakimiyyəti olmayacaq, Çin olmayacaq. Bir sürü ölkələr olmayacaq. Hüquq beynəllər o iç məsələlərə çox da girmir. Onu da deyim sənə, yəni. Ta cinayət əleyh bəşəriyyət olmayıbdır, girmir. Cinayət əleyh bəşəriyyətdə də dünən danışdıq ki, məsələn, asimilasyon hüquq cinayət əleyh bəşəriyyət hesab olur, amma girmir İrana. Orada da bir şey var. Hər halda, buradan keçək, azadlıq bəhsinə keçirik. Azadlıq nədir? Azadlıq, yəni siyasi azadlıq, belə deyəsəm. Əslində azadlıq, yəni hüququ
baxsam azadlıq bir hüquqi qavram deyil. Siyasi bir qavramdır, tavsif eləmək üçündür bir sıra haqları. Azadlıq yəni lüğəvi mənada icazən olmaq anlamına gəlir də. Bir şeyə icazən olur ki, olsun. İcazə yəni bizim kontrolsuz, icazə deməyək, kontrolsuz, ya nizarətsiz bir vəziyyət, durum. Siyasi anlamda, yəni bu siyasi haqlara bir toplumda ki, və ya bir fərd və ya toplum ki, siyasi haqları vardır. Məsələn, seçib seçilmə, öz fikrini ifadə etmə, söz azadlığı. Yəni bir toplumda o haqlar olursa, orada o toplum azaddır, orada azadlıq var. Okay. Yoxdursa, yoxdur azadlıq orada. Bəs beləsi deyək. Beləsi desək olar, deyək bir normlar yaranıb dünyada, müsəllətdir o normlar. Həncarlar. O həncarları qəbul eləsə, hakim olsa azadlıqdır. Qəbul eləməsə, hakim olmasa azadlıq yoxdur. Belədir? Azaddır. Əslində, azad və ya müstəbid. Bunlar siyasi terminlərdilər. Yəni, hüquqa anlam daşımır. Ya, amma biz siyasi haqdan söhbət eləyə bilirik. Siyasi haqq nədir? Mədəni haqlar nədir? Malkiyyət haqqı nədir? Yəni, izdivac haqqı nədir? Və buna bənzər. Yəni, mədəni, siyasi, kültürel, bunların bəhsili. Yəni, onlar varsa, yəni orada o toplum azad bir toplumdur. Yoxdursa, diktator bir toplumdur. Diktator bir ölkədir, sistemi, siyasidir, belə deyək. Tamam. Nələr azadlıq hesab olur, nələr azadlıq hesab olmur, ya deyil, azadlıq deyil. Əslində insan və hər dövlət, hər bir entiti və insan haqqı var, yəni azaddır, belə deyək, özgürdür, azaddır, mani olmadan, biri onun önünü kəsmədən hər nə istəsə eləyə. Hər nə iş görsə eləyə. Əsli bunadır, yəni doğal vəziyyət budur. Yalnız o birisilərinin mən teorik olaraq hamı bu cürdür, amma bu əməldə təzahüm yaradır. Məsələn, mənim haqqım var, buradan baxam, gözüm gördüyüm qədər görəm də. Amma biri qabağıma keçəndə görəmirəm də, mane yaradır. Burada toqquşma yaranır. Əslində, azadlıqların hamısını qapsayır. Bu azadlıq olur da, hər şeydə azadlıq. Ona görə heç kim mücrim deyil. Amma azadlıqdır. Məgər yenə onların hamısının azadlığını, o insanların, o dövlətlərin hamıya o alan yaransın deyə və o birisinin azadlığına girməsin deyə bir meyyarlar yaranıbdır. Ya qanunlarda ya daxili, ya beynəllər. Yəni, azadlıq var. Mən gəlin ki, bir sıra bariyerlər, o da qanuni, meyyər əsasında bariyerlər yaranır. Ona görə azadlığın alanı çox-çox genişdir. Nə qədər saymaq olar. Gözəl. Azadlığı qanunla, polislə, mafya ilə əzmək istəyə bilərlər. Azadlığın zəmanəti nə olmalıdır? Dedik də, azadlığın zəmanəti genə elə qanundur, demokrasiyadır, hüquq-bəşər qurallarıdır, bu necə deyərlər, vicdan ümumidir, əxlaqdır, dindir. Doğru, yəni bunların o necə deyərlər, standart anlamda doğruları, yəni qəbul olunur, umum tərəfindən qəbul olanları azadlığın qarantısıdır, qoymur təhlükəyə düşsün. Amma azad toplum nədir? Bir toplumda, necə azad bir toplumda azadlıqdan çıxır? Azad, yəni demokratik dövlət yerinə polis dövləti yaranır. Yəni polislər orada, polis yəni dediyində dövlət, hakimiyyət hakim olur. Qanun hakim olmur. Bir sıra güclər, bir qruplar, bir partiya, nə bilim, bir düşüncəni yansıtan bir güclər, onlar artıq qurallarını qoyurlar, əməllərini qoyurlar. Onların da
kefi çəkdiyi yeri görə bilirlər. Başqalarının da görməyinə imkan vermirlər. O şəraitdə azadlıqlar pozulur və ya aradan gedir. Gözəl. Azadlıq kimin iradəsinə və istəyinə bağlı olmalıdır? Azadlıq bütün toplumun, fərdin və toplumun. Bəzi şeylər var, fərdin tək əlində və ya insarındadır. Məsələn, uşaq, ata-ananın nə qədər haqqı var ki, uşağın o privat alanına müdaxilə eləsin. Əslində, o uşaq özü də qərar verir ki, gündəlik şeylər ki, yazır, onun icazəsi olmadan kim oxumasın onu kimsə. O oyunundan nəcür oynayır, ona dəxalət eləməsin. Ata-ananın rolu orada sadəcə onu qorumaq olur. Fərdlər də ilə o azadlığı ki, qanun onu rəsmiyyətə tanıyıbdır. O alanda o şəxslər azaddırlar, yəni müdaxilə eləmək. Məxsusən bu privat alana. Siz mənə bir e-mail yollayırsınız, mən sizə qanuni məhkəmə əli ilə prosesini tey edərək bir cürmi mürtəkib olmamışamsa, ona dövlət öz keyfinə müdaxilə eləyə bilməz. Müdaxilə eləsə mənim privat alanımı, azadlığımı bozdu. Mən cənabınızı çox, yəni arxaz çox aydın görünür. Üzünüzü görmürəm. Biraz çox qədərlik görünür. Gün düşür ona görə, bağışda. Elə ona görə mən biraz şey oldum ki, bu bayaqdan baxım, deyirəm ki, mən iştibat görürəm, amma görürəm yox. Gün vardı, gün getdi, indi də asanda bir dəqiqə. Tamam, düzəlir. Başladı düzəlməyə, bəli. Başladı düzəlməyə. Tamam, əziz dostlar. Xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirəm. Biz bu Düşüncə Bağı Otağının 4-cü partisinin lideri ilə danışırıq və indi keçmişik azadlıq məsələsinə. Azadlıq nədir? Çox gördüyünüz haqqda fəlsəfi danışırıq, çox, sonra gəlir hüquqa, sonra gəlir topluma. Beləliklə davam etməyə çalışırıq bəhslərimizi. İndi bəs siz buyurdu ki, azadlıq kimin iradəsinə bağlıdır? Azadlığın məhdudəsini əslində, yəni əsl olaraq fərd özü təyin edir. Amma onun məhdudiyyətini harda, yəni onun territoriyası qutaracaq, qanun bəlli eləyir. Onun dışında kimsə onu məhdud eləyə bilməz. Qanunun da məbnası kimdir? Gene demokrasiyadır və demokrasinin də məbnası gene o insanlardır. Fərdilərdir. Əslində, yəni qanunlar ki, millətin iradəsi ilə təsvib olubdur, azadlığın məhdudəsini... Azadlığın məhdudəsini qanun bəlli eləyə bilər. Heç kim yox. Polis yox. Nə bilim, rəis, cumhur yox. Bunlar eləyə bilməz. Ancaq millətin iradəsi də qanun şəklində təcəlli tapır. Doğru. İndi azadlığın sərhəddi mi var, ya sərbəst bir azadlıq düşünürsünüz? Əslində şeyi yox, sərbəstdir. Amma əmələn mütəzahim, yəni mümkün olmur. O iqtisadda ərzə və təqaza. Təqaza kimi bir şeydir. Yəni hər kəs naməhdud, azad olsa o zaman nəzm nizam olmaz. Yəni toplumların yaşaması üçün bir nəzm lazımdır. Güvənlik lazımdır. Hər kəs hər bir şeydə azad olsa bir güvənli toplum yaranmaz. Bir güvənli toplum yaransın deyə ona görə o qanun lazımdır ki, iradələrə dayanaraq məntiqi bir meyarla və məşru bir meyarla azadlığın məhdudəsini çizər. İndi bu azadlığı ekonomidə də düşünürsünüz? Bəli, ekonomidə də azaddır. Yəni hər şeydə, siyasət, mədəni, iqtisadi, siyasi hamısında. Amma yenə elə ekonomidə də o məhdudiyyət qanunla olmalıdır. Məsələn, rəqabət kuralları bazarda hər bir
kalanı tolid eləyən kefi çəkdiyi kimi bazarı kontroluna keçirdə bilərmi? Məsələn, bir məhsulu tolid eləyən 2 dənə çox güclü ürətici gəlir, öz aralarında təvafuq eləyirlər. Mən qiyməti düşürdəcəyəm, sən də düşürgünə. Güclülər axı. Bizim ətrafımızda olan o məhsulu tolid eləyəndə şikəst eləsinlər. Çünki dayana bilməyəcəklər. Orada bir qanun lazımdır ki, bazarı tənzimləmək üçün. Yəni, hər kəs topluma zərər verəcək iqtisadi fəaliyyət eləyə bilməz. Bu toplumun zərərinə tamam olmur. Sizin Olur. misalınızda yəni cəmi nəzərdə tutmalıyıq. Toplum dediyimiz cəmdir da. Cəmin yaşaması üçün, cəmin gəlişməsi üçün bir sıra nəzm-nizam var. O nəzm-nizam bəzən ekonomida nəzm-nizamla gətirmək lazımdır. Bəzən kültürdə gətirmək lazımdır. Bəzən hər şeydə, yəni hər alanda. Amma toplumun da gəlişməsinin qabağını almayacaq şəkildə. Məsələn, bəzən bu komünist sistemlərdə bunlar da içəridə qanun əsasını deyirlər. Amma orada demokrasi yoxdur. Yəni, orada hər kəs hizb-i komünistin düşüncəsinə və onların kandidlərinə rəy verməlidir. Yəni, azad bir demokrasi yoxdur. Onun üçün bunlar da, məsələn, malikiyyət xüsusini həddindən artıq yəni, sıfırlamışdılar. O da toplum adına da, cami adına bu işi görüldü. Ona görə bunlar necə deyim, interseksionaldır bunlar bir-biri ilə. Yəni, demokrasi, azadlıq, ərz edeyim xidmətinizə, insan haqları, media, bunlar hamısı neçə boyutludur. O dairələr gəlib bir yerdə bir-birinin üstünə düşməlidir. Ki, mütəadil, gəlişmiş, önə gedən, müvəffəq bir ölkə və toplum olsun. Sizin o partinin, məsələn, gələcəkdə dövlət qursa, bu ekonomide azadlıq haracandır? Ya hətta desək, məhdudiyyət haracandır, o da ola bilər. Bizim düşüncəmizdə ekonomi sistem, hər halda biz liberal sistemi düşünürük, amma yəni genel axış olaraq ekonominin azad bazar, bunu düşünürük. Yəni biz bir iştiraki və sosialisti ekonominin tərəfdarı deyil. Amma ictimai alanlarda qimədir, sağlıqdır, təhsildir. Bunlarda dövlətin müdaxilə eləməsinin mahiyyətinə yox, şəraiti yaratmaq anlamında onun yəni büdcənin böyük bir bölümünü, müəyyən bir bölümünü ona ixtisas vermənin tərəfdarıyıq. Azadlığa qarşı fəaliyyətlər ola bilər. Ola bilər. Onlara necə düşünürsünüz? Onlarla necə davranmağı düşünürsünüz? O zamana kimi ki, anayasa nəzmi nizamını müxtəll eləməyiblər, fəaliyyət eləyə bilərlər. Anayasanı dəyişdirməyə bu qədər gedə bilərlər? Xuşunətsiz fəaliyyətdə ola bilərlər, amma onların fəaliyyəti əgər demokrasi, hüquq dövləti, o dediyimdə insan haqları kurallarını dəyişdirməyə doğru olursa, yox, qəbul deyil. Artıq orada azadlıq yoxdur. O azadlıq qəbul. Məsələn, Alman kimi bir yerdə, Avropada falan da bilirsiniz də bu faşistli düşüncələrə sahib olan partiyalar yaranıb qanuni. Hətta təzahüratlar deyirlər. Amma o zamana kimi ki xuşunətə əl vurmayıblar, azaddılar. İşlərini görələr. Belə bu həddə də yəni azadlığın o həddinə qədər də müdaxilə olunmur. Yəni, məsələn, İsveçdə rəsmən nazist partiya var. Almanda da var. Mən bayaqları sual soruşdum, bunu rədd edirsiniz, indi qəbul edirsiniz. Yox.
Dedim Amma demokrasiyə qarşı, dedim onlar demokrasiya. çıxıb təzahürat eləyə bilərlər. Özlərin fikirləri deyə bilərlər. Amma əgər onlar o həddə fəaliyyətlər, əslində bu dənə bir mekanizmdir toplumu kontrol eləmək üçün. Amma bir həddi müəyyəndən o tərəfə getsə ki, yaranmış təsisləri, sistemi təhlükəyə sala, onda Anayasa Məhkəməsi müdaxilə elər, kapacaq. Yaxşı, indi mən bunu sualı bir də soruşum. Demokrasinin müxaliflərinə haracan icazə verirsiniz? Ya vermirsiniz? Demokrasinin əsasını təhlükəyə salanmayarlar. Yəni, məsələn, hizb qura bilərlər, radio televizyonları ola bilər, etiraza çıxa bilərlər, təhəssün eləyə bilərlər, nümayəndə məclisə göndərə bilərlər. Göndərə bilərlər, bəli. Tamam. Çünki bunu bayaqlar bunu soruşurdum, bunu istədim biləm, amma... Əsasının kökünü, siz dediniz ki, faşisti qanunlar çıxadalar. Məclisə gedir də, məclisə gedir. Gedir məclisə, amma bir həddi müəyyənə qədər də təhəmmül var. Yoxsa indi getdi məclisə də, məclisdə elə bildi, məsələn, siyasətlərin qəbul edir. Partiyalar var ki, indi hakimiyyətdə olan partiyaların, bəzi partiyalar 2 partiya qədərdən də çox rəy gətiriblər. Amma o ana partiyalar heç birisi hazır olmayıb onlarla dövlət, yəni hakimiyyət qura. O bir ayrı bir şey. Yəni, bəlkə əgər millət rəy versə... Sizcə niyə qurmurlar? Sizcə niyə qəbul eləmirlər? Yəni, o tip partiyalar burada yerinə düşmüş hüquqi sistem çərçivəsində, onun icazəsi ilə mümkün deyil ki, izin verirlər ki, gələ əsas sistemi təhlükəyə salaq. Məgərin ki, ayrı bir yollarla, Kuduta ilə falanla, Bəhmanla. Amma yəni, doğal bir sistem... Tamam, indi bunu beləsi deyək bəs. Mən indi qeydim bura. Azadlığa qarşı fəaliyyətə bəs icazə verilir. Məhdud şəkildə. Nə qədər məhdud? Siz nə qədər məhdud düşünürsünüz? O həddə ki, toplumu yaradan, yəni dövləti yaradan demokratik təsisləri, nəhadları təhlükəyə salmıyor. Məsələn, parti düzəldirlər, rəhbərlik edirlər, məşğul edirlər. Amma bir parti görürsən ki, artıq fəaliyyəti o qədər genişlədir ki, təhlillər var da, o şeylər olur, raportlar olur, o mühasibələr olur. Görürsən ki, də artıq bu fəaliyyətlər çox genişləndi və əsas demokrasinin köklərini, əsaslarını təhlükəyə salır. Oradadır ki, məhkəmə müdaxilə eləməlidir. Məhkəməyə kim izni veribdir? Elə bu toplumun yenə nümayəndələrinin izni ilə olub da. Məhkəməyə kim aparır bunları? Yəni, kim aparır? Ola bilər bir hakim partisi, müxalif partini müttəhəm eləyə, göndərə məhkəməyə. Yox, məhkəməyə Dağçıtan aparır. Dağçıtan müstəqil bir qurumdur. Bu Dağçıtan məşruiyyətin ardından qüvvə-i qəzaiyə anayasadan alır. Düzdür. Anayasanı kim, yaradıcısı kimdir? İnsanların iradəsi. İnsanlar belə bir sistemin yaranmasına, iradələrini ona görə o ixtiyarlarını veriblər o sistemləri, o nəhadlara. Amma o nəhada izin verəndə izin verməyib ki, hər hansı bir fəaliyyət gəlsin, onun iradəsini heçə saysın, yox eləsin. Yəni, məsələn, partiya qanun nədir? İndi mən bir dənə misal deyim, lütfən mən bir dənə misal deyim, bunun üzündə gedək, çünki mən dərk edeyim nə deyirsiniz. Dostlar da fikirdən mənə təyin olacaqlar. Məsələn, bir dənə hakim bir vəziyyət var, Makron hakimdir. Makronun müxalifləri var, partidirlər. Güclü parti olduran gəldən, Makron bunları özünə müxalif gördü ki, yolu, yıxacaqlar bunu. Gətirdi bunları ittiham vurdu ki, bunlar məsələn faşistdirlər. Və Dağçıtana şikayət elədi, ya filan elədi, bunları təhqir dağıdıqlağa. İndi orada bu da necə olacaqdır? Məsələn, kim sabit edəcək, bunlar faşistlər, faşist deyirlər. Kim sabit edəcək? Məhkəmə. Yəni, bizim fərzimizdə demokratik bir toplumda, demokratik bir ölkədə fərz bunadır ki, məhkəmə bir tərəf siyasiləşməyibdir. Fərq eləməz o şikayəti hakim partiya eləsin, hər bir tərəqinə vətəndaş şikayət eləsin, orada məhkəmə yetişəcək ona. Məhkəmə görsə ki, o qanun, partiya qanuna və partiya azadlığı çərçivəsində
bunun fəaliyyətləri o çərçivədədir və gördüyü fəaliyyətlər o dərəcədə deyil ki, əsas toplumun əsas ilkələrini, əsas sütunlarını dağda izin verəcək, davam et. Görsə ki, yox, o həddə deyil, yəni o həddi keçibdir, kapatacaq. Tamam. İndi burada bir tane sual soruşum. Onu anladım. Onun da haqqı var ki, üst məhkəməyə şikayət edir. Oradan da nəticə alınmadı ki, Avropa məhkəməsinə şikayət edir. İndi məhkəmələr sizin sistemdə, sizin düşündüyünüz sistemdə, dövlətdə məhkəmələr müftü olacaq ya pullu? Yəni şikayət edən, məsələn mən şikayət istəyirəm edəyəm, pul verməliyəm, yoxsa müftü olacaq? Məmulən bu cürdür. Yəni maddi, yəni mədəni кейslərdə o mali dəyəri əsasında dünyada bir sistem var da. Onun dərsədi ilə onun şeyini verməli, həzinəsini verməlidir. Yox, keyfəri və ya bəzi davalar var ki, maddi davalar deyil. Onların da çox müəyyən bir balaca həzinəsi olur, çox olmuş, sabit. Yəni dünyada belə bir kural var, yəni o rayet olunar. Yox, müftə məhkəmə olmaz. Onlar ki, imkanları yoxdur tərbi dəva eləməyə, maddi imkanları çatmır, onlara himayət hüququ olur ki, o dövlətin sandığından verilir. Məsələn, birinə vəkil tutsan, keyfəri pərvəndə şeylərdə həttəmən girək vəkil müdafiə ola və onu da yenə büdcədən verilir. Gözəl. Əgər bireylər və qurumlar ya edici olan fikirləri var, düşüncələri var, amma bu düşüncəni, bu fikri, bu demokrasiyə yetirmək, millətə yetirmək imkanları yoxdur. Azadlığın onda nə mənası var? Demokrasinin nə mənası var? İnsanların o gücü yoxdur. NGO-dur, partidir, bireylərdir, düşüncələri var. Amma bu düşüncəsini millətin içinə aparamır. Qalıb düşüncə nə olar? Hansı ərsədə olar? Məsələn, bir istəyir ki, insan haqlarını gücləndirsin. İnsan haqları budur və nəqz hüquq bəşər olub ondan çalışa. Onu qanun izin verir ki, sən belə fəaliyyət edə bilərsən. Yox, qanun icazə verir ki, bir dana təşkilatdır, bir dana bireydir, ya da hər nə qədər, NGO-dur, filandır. Qanun icazə verir, qanun çərçivəsində çalışır. Amma imkanı yoxdur, mali imkanı yoxdur, radyo, televizyonu yoxdur, nüfaməsi yoxdur. Demokratik ölkələrdə NGO-lara, fərhəngi, qeyri-fərhəngi, nə bilim, müxtəlif zəminələrdə çalışan NGO-lara o fəaliyyət alanı nəzərdə tutaraq, oradakı insanların səviyyəsini, hədəflərini nəzərdə tutaraq bir həddə, o da ki, hər toplumun maddi gücü ilə bağlı bir şeydir. Bələdiyyələr tərəfindən onlar müraciə edirlər, onlara bəlli bir yardım olur. Bəlli bir yardım. Amma biri məsələn 3 nəfər yığışıb deyir, mən insan haqlarını istəyirəm, tərviz eləyəm. Dövlətin rəsmi kanalları var, televizyonları. Mən gedəcəm orada hər gün plan şey qoyam. İstəyirəm 3 nəfər də, kimsə də tanımır bunları. Hər gün mən orada vaxt verim, mən danışmaq istəyirəm. Elə bir şey yox, verməzlər onu. Məntiqi deyil. Amma partiyadır, böyük partiyadır, çalışıb, özünü göstərib. Seçki zamanıdır. Dövlətin ixtiyarında olan medialar var. Orada müsavi şəkildə hamısına müşarikət eləmə imkanı yaratmalıdır. Diqqət buyursunuz. Yoxsa minlər düşünün, məsələn, bir dənə şəhərdə yüzlər NGO var. Bir dənə də televizyon var, dövlət büdcəsi ilə idarə olunan. Bu nə qədər məntiqidir bunu gələ. Sən NGO, bu gün sən danış, bir saat sonra da sən danış. Olan bir şey deyil. Onda azadlıqdan faydalanmaq üçün nə cür bir imkanlar yaranmalıdır? Bu imkanları kim və ya hangi qüvvə yaratmalıdır? Onun o azadlıqla bir əlaqəsi yoxdur. Yəni, sual namərbuddur o məsələ. Dünya məsələn azadlıq var, bəli imkan yoxdur azadlıqdan istifadə etmək. Xələdə azadlıq yoxdur. Xələdə biz düşünməməliyik. Aha.
realitədə düşünməliyik, imkanlar əsasında düşünməliyik. Hı -hı. Yoxsa hər insanın təxəyyülünün hara gedir, Belə təxəyyülü ilə biz onu... yox da, məsələn, kitab yazmaq, kitab yazıbdır, pulu yoxdur çap eləyir. Yoxudur, görsünüz təhlil eləsin. Dövlətin pulu əslində millətin puludur da. Elə deyilmi? Bu millətin, amma bir imkanlar nəticə yaratmalıdır. Əgər dövlət demokratikdirsə, bu dövlətin maddi qaynağı insanların verdiyi vergidəndir da. Doğru. Bu vergini də millətin nümayəndələri orada kural qoyur ki, qanunu büdcədə bunun nə qədəsi nəyə xərclənməlidir. Hər halda bunun bir məhdudiyyəti var da. Elə deyilmi? Əgər bəzi qonularda ki, o millətin nümayəndələri təşxis verir. Ayrı bir yol yoxdur artıq. Yəni kültürü tərvic vermək üçün falan məhdud, hər bir hangi Amerikada olsa məhduddur. Har olursun, büdcə məhduddur. O həddən burada təbiz qail olmadan şəraiti olanlara haqq etdiyi qədər köməklik eləmək lazımdır. Məsələn, acaba dövlət bir sistem götürə bilərmi? Ya bir təlim, tərbiyyət sistemi falan. İnsanlar deyirlər, tamam biz məsələn, nə bilim, bir sistem yarana ki, azadlığı eləyə bilər, hamı istifadə eləsin. Yoxsa məsələn deyirəm, amma indi bu ayrı cür soruşun. Acaba... Bir dəqiqə mən mobili dəyişdirməliyim. Tamam, əziz və hörmətli dostlar. Bir də salam aleyküm. Sorularınızı görürəm, dostların sorularını. Görürsünüz, məhdudiyyət var. Bəli, görürük. Məhdudiyyət var. Əziz dostlar, biz bu proqramda Düşüncə Bağı adında aparırıq bunu. Burada Güney Azərbaycan və İranda yaşayan Türk millətlərinin, hətta bəlkə deyə bilirik, onların partilərinin, liderlərinin ya partiyə mənsub olan şəxsiyyətləri çağırırıq ki, o parti göndərir rəsmən və onlardan 500-ə yaxın müxtəlif sahələrdə fəlsəfi olaraq, düşüncə olaraq, ideolojik olaraq, siyasi olaraq, hüquqi olaraq, ictimai olaraq, iqtisadi olaraq, rəvabiti beynəlmiləl olaraq, hətta düşüncə səviyyəsində, yəni məsələn, bir dənə kəlmənin mənası nədir, o kəlmədə nə düşünürlər, özləri nə murad edirlər o kəlmədən. Məsələn, millət, dövlət, hakimiyyət, demokrasi, azadlıq bir dünyada mənası var. Bir də bu partinin bir düşüncəsi var o kəlməyə görə, o məfhuma, o qavrama görə. Bunları soruşuruq. 500-ə yaxın sualdır. Buradan 4-cü partidir gəlir. 3 partidə, əlbəttə 3-cü partidir. Bir parti gəlmədi ortada. Və sorularımızı soruşuruq. Bu günləri mən baxıram, sorumuzun %60'ı, 65'i qalacaq. Yəni sorularımıza bununla belə ki, 6 gündür, 5 gündür, çalış gündə 4 saat, 3 saat, 3 saat yarım, 4 saat danışmış sualları cavab almağa, amma qutulmayıbdır, %65'i qalacaq. Bu %65'i ilə biz hər hizb və parti bu sözü verir ki, onları ya yazılı olaraq, ya səsli olaraq, ya video olaraq cavab versinlər və bizə göndərsinlər. Biz bunları gətirək və bunlar həm referens olaraq bizim millətimizin əlində qalsın. Lazım deyil bu günləri 10.000 nəfər görsün, 10 milyon, bir neçə milyon görsün. Yox, zaman içində bu insanlar gələcəklər, bu qaynaqdan istifadə edəcəklər. Bunları yavaş-yavaş biz danışqahlara daşımalıyıq, bunları təhqiqat mərkəzlərinə daşımalıyıq. Kitab elinəcəkdir bunlar. Mənim öz düşüncəm budur ki, hər hizbin özünün verdiyi cavabları, məcmuəsi, suallarla birlikdə bir kitab eləyək. Hətta məsələn, mən indi bəzi suallar danışanda soruşuram ki, yazıda yoxdur. Bəlkə elə onlar cavabları verildikdən sonra Salih bəyin üçün tamam Salih bəy Yıldırım, Güney Azərbaycan İstiqlal Partisi tamam sorulara cavab veriblər, göndəriblər. Məsələn, içində deyərəm, bəlkə mən 50 dana taza soru çıxıbdı. Bəlkə də çox. Yəni, mümkündür ki, bunları o mətni yazar zaman, kitaba çevirən zaman o soruları göndərəm və istəyəm ki, cavab versinlər. Beləliklə biz bir dana
referens yazacağıq. Bir dənə mərkəz hazırlayacağıq. Düşüncə mərkəzi, kitablar və bu bizim millətimizin düşünürlərinin, siyasilərinin bir tədadının ya partilərinin düşüncələrini görəcək, gözünün qabağında olacaqdır. İndi məsələn, bu günləri azadlığı danışdıq, demokrasini danışdıq, ədaləti danışdıq, ərz edeyim xidmətinizə, çoxluq qavramları danışdıq. Bizim millətimiz bu partiləri müqayisə ilə özləri ilə. Əvvəl məsələn mən özümlə müqayisə edeyim, görüm ki, mən bu üç parti burada nəzər verib ki, bunlara görə mən hardayam. Mən şəxs olaraq mənim düşüncəm hardadır. Bunlardan daha geniş düşünürəm, bunlardan daha dar düşünürəm. Bunlar daha dərindilər, mən daha dayazam, mən daha dərinəm, bunlar daha dayazdır. Biz bunları düşünürük. Əvvəl özümüz olaraq, fərd olaraq bunu qulağa asırıq, cavabları özümüzlə müqayisə edirik. Sonra da topluma gedirik, toplumla gedirik, devam edirik. Görək toplum necə baxır. Toplum da buna baxır. Və seçənək ortaya qoyuruq. Ya öz düşüncələrimiz qoyuruq. Mən indi məsələn suallarımda dedim ki, məsələn azadlıqda əgər biz eləyə bilməyək, ya demokrasiyada eləyə bilməyək suallarımızı, sorğularımızı, cavablarımızı millətə yetirək, bunun mənası nədir? Məsələn, buna yol tapılmalıdır, məncə. Yəni, məsələn, insan düşünür, əlbəttə ki, bir toplumda, məsələn, 30 milyon adam var, Azərbaycanda 40 milyon adam var, 45 milyon adam var. Bunların hamısı düşünür, hamısı filsuf deyil, hamısı yazmır ki. Bunların içində 10 min, 20 min, 50 min nəfər bu işi görür, məşğuldular. Onlar da neçəsi bu sahədədir, məsələn? Bunlar gedər ora, ya neçəsinin imkanı yoxdur ki, gedə ora. Bunlara gərək məncə bir sistem yaranır. İndi bunu gərək düşünək bərabər millət olaraq deyək ki, bunu birəsiqə tutmalıyıq. Buna bu sistemi ortaya qoymalıyıq. Məsələn, Kanadada bəzi sistemlər vardır. Dövlətin məsələn bir çox kanalı var. Çox açıqdır, çoxlu kanalı var. Məsələn, Azərbaycanlıdır. Bu iyalətdə gedir, dövlətə deyir ki, mən istəyirəm ki, həftədə 2 saat sənə vəxt verəcəm. O birisi deyir, bu cürsüdür, bu deyir, o cürsüdür. Gedir orada vəxt alır, televizyondan vəxt alır. Öz dilində, öz komünitəsinə görə ya İngilisi dilində Kolli Kanadaya görə danışdır. Düşüncəsini qoyur ortaya. Biz də bəlkə belə bir qonağımız təşrif gətirdilər. Mən də dəvət elədim, umarım ki, işgalsız eləyə bilsinlər, gəlsinlər. Biz də beləsi bir sistemi düşünməliyik. Yəni, xoş gəldiniz. Belə biz özümüz, yəni, həm partilər olmur. Biz partilərin düşüncələrini oxuyanda, ya qulaq asanda, ya görəndə, biz özümüzün içimizdən sonra bir dənə də bir milli düşüncə ortaya çıxacaqdır. Yəni, bu 10 dana partinin düşüncəsi, mənim düşüncəm, sənin düşüncən, onun düşüncəsi, vəsətdən bir düşüncələr çıxacaq, ya bir düşüncə, ya çoxlu düşüncə çıxacaqdır. Mühüm oradır. Yəni, bu deyil ki, onun üçün mən fikirəm ki, partilərimizi hər halda, bundan geçək, çünki bunun haqqında mən sonra Salih bəylə xüsusi proqram qutarandan sonra bu haqda danışacağım. Bir də baskılar başlanıbdır Salih bəy. Çox ciddi baskılar başlanıb ki, proqram kəsilsin, devam eləmə. Hardan baskı ilə? Qalsın, bunlar danışalım. Acaba hər cürə düşüncənin yaranması və yayılması azadlığın içində yer alırmı? Məsələn, istibdad və diktatörlük məsələn keçmə bir şey. Azadlığın məhdudiyyəti, yəni ümumiyyətdə və sonra demokratik ölkələrdə söz azadlığı naməhduddur. Yəni müdaxilə eləmirlər söz azadlığına. Məgər bəzi şeylər ki, artıq o mesaj bir, xuşunəti təbliğ eləməyəcək. Bir də reisisti kontent olmayacaq. Xuşunət və reisizm olmamalıdır. Onda müstəqlar falanlar var. Onun dışında hər şey azad. Tamam. Gözəl. Ərz edim ki, azadlığın bir başı tohinə, bir başı isə ifşagərlığa gedir. Toplumda, yəni mütəəssifanə bunu biz Qacar dövründən indiyəcən bunu yaşayırıq. Azadlığın
necə ortada saxlamaq olar ki, istibdad və diktatorluğa geçməsin, tohinə geçməsin? Tohin və ifşagəri falan bunlar əslində yəni azadlıq ərsəsindədir. Yəni onun üçün də bərrəsi eləmək lazımdır. Amma bu demokrasi ilə düzdür əlaqəsi var, amma direkt əlaqəsi yoxdur. Diktatorluqla da direkt əlaqəsi yoxdur. Hərçənd ki, dediyim kimi o interseksionalisti baxışla hamısına əlaqəsi var. Şəxs azaddır, hər fikri söyləsin. Məgər xuşunəti təbliğ eləməyə və reisist olmaya. Bir də əgər iftira bir söz söyləyirsə, onun qarşısında o müxatəbinin də haqqı var ona cavab versin. Əgər söylədiyi söz iftira məzmunludur, tohin məzmunludur və ya bir şəxsin, bir ölkənin, bir toplumun ona maddi və mənəvi zərər ziyan verir. Əlbəttə o qarşı tərəfində haqqı var, məhkəməyə müraciət eləyə və o haqqını iade eləyə. Yəni o cür deyil ki, mən buradan başlayayım, sənədsiz, subutsuz bir fərdi bəzi sifətləri ona verim, amma adını da qoyum söz azadlığı, tamam mən deyə bilirəm. Kimsə gəlib mənim bir hökm ala bilməz öncədən ki, yox, sən bunu deyənməzsən. Bu mənim söz azadlığımdır, mən deyəcəm. Amma onun təbaatını da qəbul eləməliyəm. Yəni, hansı təbaatını? Olar ki, necə deyərlər, reisisti məzmunlara görə mən məsuliyyət daşıyıram və onun mücazatı var. Xuşunəti təbliğ eləyə bilmərəm, terrorizmi təbliğ eləyə bilmərəm və eyni halda toplumun əxlaqına zərər vuran, hər toplumun özünün bir əxlaqiyyəti var. Onları desəm, onun mücazatını verərlər mənə. İftira vermişəm bir şəxsə, o şəxs də məhkəmədə ispat eləsə, əlbəttə ki, onu mən elə bir söz demişəm və ispat eləyə bilməmişəmsə, onun da mücazatı yenə qanun əsasında. İndi söz azadlığı deyə bir sıra insanlar çıxıb sosial şəbəkədə və məxsusən məcazatlarla, müstahar adlarla hər şey ki, ağıllarına və ağızlarına gəlir, yazırlar, yayırlar. Amma istinadı yox. O yüzden de biz burada icazə vermirik bu adamlar danışsınlar ya soruları hətta mətrəh olsun. İndi amma bütün toplumlarda, məxsusən bizlər kimi, bizim hərəkət vəziyyətində olan toplumlarda bu cür bir xələdən də sui-istifadə edənlər çoxdur. Doğru. Məsələn, deyək ki, Güney Azərbaycanda oturub sosial şəbəkələrdən istədiyi iftiranı atır bir şəxsə və ya Amerikadan, İsveçdən oturub içəridə olan bir şəxsə istədiyi sözü deyir. O bilir ki, nə onun imkanı var gələ onu orada təqib eləyə, nə də bunun imkanı var, o bunu burada təqib eləyə bilmir. Yəni, maddi imkanlar yetmir, fiziki, əməli imkanlar yetmir. Bu xələrdən çox ciddi hərəkətimiz zərər çəkir. Təəssüflə. Bir de son sualım azadlıq haqqında bu olacaqdır. Doğrudan və həqiqi azadlıq varmı? Yəni o halda ki, bireylərin və insanların haqqını alıb dövlətə veririk. Yəni hakimiyyətə, dövlətə deyək, hakimiyyət deyək. Mütləq azadlıq, yəni gerçək dünyada yoxdur. Hər şey nisbidir. Nə mütləq demokrasi var, nə mütləq azadlıq var, nə mütləq ədalət var. Yəni bu iddianı teoride iddia eləmək olar. Amma əməldə elə bir şey bilir ki, yoxdur. Ən demokratik ölkələrdə belə yoxdur. Mütləq ki, yoxdur. Yəni məsələn bu ən demokratik ölkələr görübsünüz də bu Transparency indeksində, lap demokratik ölkələrdə də görürsən bir %3, bəzən 7, 8, 10 şey var, korrupsiyon var, fəsad var. Hətta bəzi demokratik ölkələr, məsələn, İskandinav ölkələri məmulən buna çox insan haqları, BMT-nin İnsan Haqları Konseyi tərəfindən ya Şuraya, Hüquq Bəşəri
Sazman Millər tərəfindən məhkum olarlar bunlar. Bu nəqz hüquq bəşərə. Zaten Danmark kimi bir ölkə, İsveç hətta müvəqqəti gözaltılarda, yəni bazdaşlı müvəqqətləri bir müttəhəm üçün bəzi cürmlərdə, addi cürmlər hətta naməhdud olur. Tam məhkəməyə gedincə 1 il, 2 il, 3 il qalır bəzən və bu problemi bir türlü çözəməyiblər. Yəni, hətta onu demək istəyirəm ki, hətta demokratik ölkələrdə də belə şeylər var. Çünki axı bizim zehnimiz şərq cəmaatında orada yaşayan insanların, yəni məsələn, demokrasiyadan da çox, demokratik ölkələrdən də çox utopik bir təsəvvürümüz var. Məsələn, Kanadadan çox belə utopik bir təsəvvür yaranıb. Amma mən orada yaşamamışam, mən bilirəm ki, bu utopik, belə bir şey yoxdur, mümkün deyil ola bilər. Orada da insan haqları nəqz olunur, orada da azadlıqlar qısıtlanır, orada da ədalətsizlik var, orada da korrupsiya var. Amma dərəcəsi var da, nisbidir dedim, nisbi var. Bu bəhsi də qurtardıq azadlığı da. Əlbəttə sorular çox ola bilər. Bunlar daha dərinə getmək olar, amma mən bu qədər davam edirəm. Çünki Məncə bir şey yetərlidir. Bəli. Məncə də yetərlidir. Teorik bəhslər də olar. Yəni çox da. Onu indi getiririk dövlət bəhsinə. Biraz dövlət və hakimiyyət bu daha. Nə qədər vaxtımız var İstifad bəy? Qalıb sizə 1 saat yarım vaxtımız var. 1 saat yarıma bir yazarsınız. Hə, deyirsiniz bir 20 dəqiqə toparlayaq da, yəni Tamam. Dövləti qutaraq gedək də onda. Necədir? Yəni dediyim kimi mən bu günləri bir 6-cı sahibəmdir və toplantı. Tamam, istəyirsiniz burada qutaraq. Yəni çünki dövlətə girsək, dövlət qutarmasaq, bir 20 sualdır. Hərəsinə 3 dəqiqə vaxt qoysaq 1 saat çəkəcək. İstəyirsiniz burada qutaraq. Yox, bir dənə də dövlətdən bir dənə 2 dənə gedək, ondan sonra qutaraq. Tamam. Bəhsini açmış olaraq. Sizin təşkilatda dövlət nə deməkdir? Hakimiyyət nə deməkdir? Fikrim ona bir hətta İşarə buyurun. Bəhsin elədim, amma daha mövzusunda deyək. Dövlət odur ki, yəni bir coğrafiyadır, müşəxəs bir coğrafiya. Azərbaycan, Güney Azərbaycan coğrafiyası, Güney Azərbaycandakı insanlar və onları demokratik şəkildə idarə edə biləcək siyasi, ali qurumların, təsislərin yaranması. Yəni, müqənnənə qüvvəsi, mücriyyəsi, qəzaiyəsi, polisi filanı. Buna deyərlər dövlət, state. Gözəl. İndi hakimiyyət nə olur? Hakimiyyət də orada biz parti demokrasiyasına inanırıq. Yəni, artıq demokrasiyalarda burada yerinə düşmüş bir standart bir məsələdir. Əslən, demokratik bir ölkə partiyasız qeyri-mümkündür. Yəni, bir toplum sən, bir ölkə təsəvvür eləyənməzsən ki, orada demokrasi var, amma partiya yoxdur. Yer üzündə belə bir ölkə yoxdur. Onun üçün parti demokrasisi olmazsa olmazlardandır və dövlətin bir parçasıdır. İndi o yaranan, dediyim 4 il 2 gün yaranandan sonra, əslində yaranandan sonra deyil, bu müqəddəm məxərəsi yoxdur bir-birinə. Eyni halda gedir qabağa. Bəzisi ki, öncədən vardı o heç. Millətin iradəsinə dayanaraq hansı partiya və ya bir neçə partiya onlar gedir qavernmentı və ya hakimiyyəti qurur. Geçici olaraq müvəqqət, yəni millətin verdiyi o mandat zamanında ölkəni idarə edir qanunlar əsasında. Bir qüvvəni idarə edir ya hər 3 qüvvəni idarə edir? Qalıb indi parlamentar sistem ola, yoxsa prezidentiyal sistem ola. Parlamentar sistemlərdə məmulən o partiya ki, parlamanı təşkil verir, elə qüvvə mücriyyəsi də o nümayəndələrdən seçilir. Bir sırası məclisdə oturur, bir sırası da gəlir dövlətə. Hakimiyyətə. Ancaq qüvvə qəzaiyədir, qüvvə ordudur, polisdir. Bunlar artıq o millətin iradəsinə dayanan qanunlar əsasında qurulur. Bu artıq da o seçkilərə bağlanmır.
Ancaq qanunlar əsasında, yəni məşruiyyəti o demokratik yazılmış qanunlar əsasında daha qalıcı bir qurumlar olurlar onlar. Bağımsız olurlar. Yəni partiyalar dışı olur. Qanun əsasında məsələn deyir ki, qüvvə-i qəzaiyə şəkil tapır, qazilər nə şərtlərinə götürüləcək, nə cür istihdam olunacaq, nə cür çalışacaq, nə cür ixrac olacaq, nə cür əməkli olacaq və nə işlə məşğul olacaq. Ordu da eynən o cür, ərz edeyim, polis də və o birisi qurumlar. Yəni, necə deyirlər, bürokrasi, qüvvəyə, nə deyirlər, mücriyə qüvvəsində də bürokrasi qarşınasdadır da. Bürokratlar yenə də o qalıcı qanunlar əsasında, yəni bir partiya getdi, o birisi partiya gəldi, bürokratları tövmür eşiyə. Orada qanun hakimdir, ayrı bir qanun hakimdir və o qanunlar əsasında çalışmasına devam edir. Çox güzel. Dövlətin işte hardan başlar, hardan biter? Dövlətin işi elə yaranandan başlar. Dövlət da o Atatürk demişkən, dövlət əbədi müddət bitməz. Yəni, ta millət Hakimiyyət nədir? Hakimiyyətin işi müşəxəs bir standardı vardır. Normalda 4 il 4 il olar. Hər 4 ildən bir təzələnməlidir mütləq. Millətin yəni rəyinə dönməlidir. Amma o 4 ildə də əgər o mandatı insanlar, yəni o partiyalar, toplum görsə ki, çatışmamazlıq var, yəni fonksiyonları yerinə gətirə bilmir, yenə o sistemdə qoyulan imkanlara baş vuraraq müddətindən tez də dəyişdirmək olar millətin rəyi ilə. Ona görə də erkən seçimlər olur da bəzi ölkələrdə. O güc balansına gəlir bilər. Dövlət normalda təkəldir, yəni münhəssirdir. İnhisari fərqlidir. Əcəba bunu dövləti təkəlsizliyi ilə müqabilə eləmək olarmı? Ya onu Dövlətin əslində demokratik bir dövlət və ya qeyri-demokratik fərq eləməz. Yəni dövlətin üstünə o toplumun içində, bir ölkədə də üstünə ayrı bir güc olmamalıdır. Yəni son sözü dövlət söyləyir. Son qərarı dövlət verir. O territoriyada dövlətin sözü keçərlidir. Amma demokratik kurallar əsasında. Əgər demokratik qaydələri pozursa, yenə o demokratik imkanlara əl vuraraq onu dəyişdirmək lazımdır. Amma dövlətin yapısını dəyişdirmək olmaz demokratik kurallarda. Demokratik toplumlarda dövlətin varlığını qarşı onu şey eləmək olmaz. Yəni, xətərə salmaq olmaz və yox eləmək. Məsələn, deyək ki, Güney Azərbaycan dövləti yaranıbdır. Bir partiya çıxıb deyir ki, yox, da biz şey edirik. Bu şəhərimizi, bizim amacımız budur ki, bu şəhəri verək ayrı bir ölkəyə. O eləyə bilməz bunu. Hakimiyyət necə? Hakimiyyət də bəzən ola bilmirəm demokratik ölkələrdə, amma zehni olaraq düşünürəm. Hakimiyyət o bu və müdiriyyətdə xüsusən olan çox vaxt təkəlçilik istəyir. Yəni istəyir tamam gücləri əlində toplasın. Bununla müqabilə eləmək necə düşünürsünüz? Bütün hakimiyyətlər, hətta demokratik ölkələrdə də hakimiyyəti kontrol eləyən təsislər olmasa, nəhadlar olmasa və güclü olmasa və güclü çalışmasa, zaten bütün hakimiyyətlər təkəlçiliyə meyillidir. Həmişə demokrasi təhlükədədir. Hətta ən demokratik ölkələrdə. Ona görə o demokrasini qoruyan, yəni çalışan, demokrasidən mühafizət edən öncə güclü bireylər hər zaman olmalıdır ki, təqviyyət olmalıdır. Orada azad mediya ilə, şəffaf ekonomi ilə, fikir azadlığı ilə, yəni bunlar həmişə canlı olmalıdır ki, sendikalar falanlar müstəqil qəzai sistem, müstəqil vəkillər,
nə bilim, sinfilər, doktorlar falanlar, bunlar həmişə o azadlığı olmalıdır ki, güclü olmalıdır ki, demokrasi təhlükəyə düşməyə və bir partiya və ya bir hakimiyyət onların azadlığını, müstəqilliyini əllərindən almaya. Allah, bu çok önemli bir şeydi. Ben bu son zamanlarda bu İsrail'i şeylerde Netanyahu'nun zaten o Dağıstan neydi? Destur verip olsun ne olsun böyle bir iş yürüttü. Dünyada da bu onu hem İsrail'den hem Amerikalılar tehdit edildiler. Adamlar ben onun o demokrasi bunu hangi cüz bu Dağıstan'ı bu kadar güç veripti, bu kadar iradesi güçlüydü. Özde şey değil, Avrupalı değil zahiren Pakistan'da da haralıdır. Ama adamda Layihə Üniversitesi, Layihə Məhkəməsindəyirsiniz. ihtimalen oradır bu şey edilipti, hüküm veripti İsrail'in aleyhine, Filistinlerin de aleyhine, Hamas'ın da aleyhine hüküm veripti onunla. Ama o irade o güçlüydü. Verməyib hələ. Ha, verip de Amerika şeyde bunu Qərara gəliblər ki, verərlər. Vererler. Vermeyecekler. Ama indiden tehdit olurlar. İkinciliyi buradadır ki, nə İsrail, nə Amerika, nə İran, nə Türkiyə, böyük ölkələrdə Rusiya, Çin falan, bunların heç birisi bu Layihə Məhkəməsinin əsasnaməsini, konvansiyonunu imzalamayıblar. Evet. O istedi bunu yapmış. Yani o buyurdu ki bir şeyler olsun, korusun. İslam yapmış. O tür bir Dağıstanlar olsa koruyabilir. Yoksa beynəlmiləl sistemdədir, amma tam olaraq da yerinə oturmayıbdır. Yəni tam şəkillənməyib, sistem şəkillənməyibdir. İndi o ölkələr ki, konvansiyonu qəbul eləməyiblər, onların elə bir təhdidi yoxdur ki, o cürmülərdən ötürü təqib olan dövlət başçılarını əgər onların territoriyasına gəldilərsə, onları bazdaşt ediyə və verir məhkəməyə. doğru. Arz edeyim ki son o birisi sualı. Normalde belədir. İran ben şeyini alıram nəzərə. Ona göre deyirəm normal. Normalde devletin kurumları ihtiyaç duydukları kanunları yazıp hazırlarlar ve meclise verirler. Meclis de biraz o yüz bu yüz onu təsvib edir. Yani meclis devletin elinin haçarı olur, kilidi olur. Siz necə düşünürsünüz? Yani kanunu nə cür yazmalıdır ki, məsələn, nümayəndələrin bir dedi ki, geçən 44 ildə hər dəfə dövlət maliyyət gətirib məclisə ki, bir belə mən istəyirəm maliyyət qoyam, məclis onun üstünə qoyub da, azaltmayıbdır. Baxın bir, qanunların təsvib eləməsi parlamentların ixtiyarındadır. Son qərarı da bunlar verirlər. Amma parlamentlar da o qanun yazılmadan öncə çoxlu çalışmalar olur. Yəni, komisyonlar var, orada karşınaslar dəvət olunur. Hər qanun mətni şəkil alana qədər, yəni o son halını alması üçün yenə dövlətin ayrı qurumları var, o məclisin özünün qurumları var ki, orada qanunun mövzusuna uyğun karşınaslar var. Ciddi karşınaslar var. Və hamısında da hüquqçular var. Nəhayətdə o qanunu, hüquqi şəklə salsın onu. Yoxsa bir millət vəkilidir, gedib seçilib, hər halda millətin iradəsidir deyə tireli şoförüdür. O nə bilir qanun necə yazılacaq. Amma onun iradəsi mühümdür. Ancaq onun iradəsini qanun şəklinə gətirən əslində karşınaslardır. Amma nəhayətdə onun məhfumuna o... Mən İslam bunu deyəm ki, yəni dövlət eləyə bilir, hakimiyyət, dövlət deməyək. Hakimiyyət eləyə bilir, istədiyi qanunları gətirə məclisə. Yəni, kanalizə edir məclisi. Əgər demokrasi güclüdürsə, o zaman nəhayətdə millətin iradəsi olur. İstər devlət tərəfindən gəlsin və ya layihə şəklində məclis özü versin. O fərq eləməz çox. Amma demokrasi zəifdirsə, əlbəttə ki, orada qanunların şəkli, içəriyi güclülərin iradəsi ilə şəkillənir. Doğru. İndi dövləti kim qurur?
İndi məsələn Güney Azərbaycan dövləti yoxdur. Bu Yox. nəzərə cəlbdə. Bu dövləti kim qurur? Dövləti nəhayətən dövlət şəklinə gətirən insanlardır da, insanların iradəsidir. İnsanların mübarizəsidir, iradəsidir. Bunlar qururlar. Tamam, toprağı onlar yaratmırlar. Topraq var, olmalıdır. Məsələn, Yəhudilər 2500 il diaspora vəziyyətində yaşayırdılar. Bir xiyali bir yerlərindən əslində onları qovmuşdular. Amma nəhayətdə bu 2500 ildə çalışdılar, gəldilər, o dövlətin rüknülərini birləşdirdilər. Toplum var idi, insanlar vardı, amma bütün dünyada dağılmışdı. Amma o qədər qurumlar qurdular, çalışdılar və gəldilər, o topraklara yığışdılar. Nəhayətdə o qurumlarını da yaratdılar və ona dövlət şəkli verdilər və dünya tərəfindən tanıtdırdılar. Yəni, dövlət yaranma prosesi bu cürdür normalda. Hakimiyyəti kim qurur? Gene o insanlar qurur da, o insanların içindən çıxan insanlar bir sıralar ki, məmulən partiyalar qurar, demokratik, məmulən ki, yox. Demokratik dövlətlərdə partiyalar daha çox, yəni parlamanı qurarlar, parlamandan da qanunlar təsvib olar. Yəni anayasa yazılanda yazılır ki, bu dövlətin adı budur, coğrafiyası buradır, bayrağı budur, müqənnənə məclisi bu tərkibdən olacaq, ixtiyarları budur. Yəni anayasa bu necə deyirlər, hakimiyyət, yəni qavramının tanımında yox, dövlətin saatları nə şəkildə olacaq, onları anayasada öncə yazırlar. Bəzisi də görsənək, anayasası da yoxdur İngilis kimi, amma bir tarixi sürətdə oluşturublar. Dövlətdən dövlətə fərqli. Yeni dövlətlərdə mən dediyim bu kural budur, amma qədim dövlətlərdə bir sürəcdir. Gəlib getdikcə, məsələn, şahmış, kralmış, nəymiş, getdikcə onun inqilablar olub, gücünü məhdudlaşdırıblar. O monarşilər, yəni demokratik monarşilər o şəkildə ortaya çıxıbdır. Şahın gücünü məhdudlaşdırıb və millətə veriblər əslində. O da bir simvolik olaraq qalıb bir gələnək olaraq insanlar o ölkəni təmsil olaraq hər halda saxlayıblar iradələr əsasında. Yəni sürəclər fərqli hər ölkədən ölkəyə. Dövləti kimlər kontrol edir? Bəzən düşünülür ki, dövlət var, amma bir dana gizli dövlət var. Bir hakimiyyət var, bir dana gizli dövlət var arkada. Bunlar nə mənəyi və nə cür bir şeydir? O da ki, dövlətdən dövlətə fərq eləyir. Yəni, dövlətlər dünyada da rəqabət eləmək, rəqabətdədirlər də bir-birlərindən. Bir sıra agendələrini saxlamaq üçün, yəni, artıq o dərinlərə çəkirlər məsələləri, əsas stratejiləri və o güvənlik sistemidir, qurulur. O şəkildə əməl eləyir. Yəni, bəzi ölkələrdə də bu deep state bəhsi, bəzi görərsən ki, iddiadan ibarətdir. Yəni, o bir zehniyyət yaradırlar. Gerçəkdə o cür bir deep state falan yoxdur. Amma o özü bir yumuşaq gücdür, bir güc, kontrol instrumentidir. Və bəzi dövlətlərdə iddia edirlər ki, orada deep state var. Amma gerçəkdə elə bir şey yoxdur. Və ya iddia olunduğu kimi yoxdur. Nəhayətdə bu qanunları da, onları mühtəvasını icra eləmək üçün o insanlar, o şirkətlər, onlar ki, daha çox güc sahibləridir, onlar nəhayətdə idarə eləyirlər. İndi onlar biraz daha çox siyasi bəhslərdir. Bəzən görsən o komplet teoriyasına da biraz ağırlı olubdur məsələlər. Elə bir şeylər də var. Amma bəzi tam diktator ölkələrdə də deep state axtarmağa ehtiyac yoxdur ki. Dövlət dediyin elə görsən bir dənə şəxsdən ibarətdir. Yəni gerçəkdə. Məsələn, İranda necə görünür? İranda
deep state hesablasaq, əslində deep state elə həman o sipahilər olur. O fəqihlər olur. Ola bilər ki, bir fəqih heç rəsmi tanınır bir postu, məqamı da yoxdur. Və ya vardırsa, əsas görəvi, yəni əsas o fikir otağında hamısı deyil, bir sırası var. Amma onu da onlar bilirlər. Zaten bilinsə də o deep state mənası qalmaz. Dövlətin kontrolu milli güvənə və milli çıxardılara zərər verə bilərmi? Qeyri-demokratik olsa verə bilər. Yəni o millətin özündən, hamısından və ya çoğunluğundan, əksəriyyətindən oluşmayıbsa verə bilər əlbəttə. Bir xassı qruğun, xassı bir etnikin, xassı bir siyasi cəryanın mənfəətlərini çox təmin elər. Və ya xas şəxslərin, qrupların. Hakimiyyəti kontrol nəzərizə lazımdır, kontrol olunsun. Hamısı lazım, gərək kontrol. Əgər bir sistem varsa, bir nəhat varsa, onun kontrol sistemi də olmalıdır. Yəni onu kontrol edən nəhat da olmalıdır. Təsis də olmalıdır. Əgər yoxdursa, təbiətən o sistem doğru çalışmayacaq. O təsis korrupsiyona, nə bilim, başqa şeylərə düçar olacaq. Yəni o check and balance ki deyirik, odur da. Yəni qüvvə-i mücriyə varsa, onun yanında müqənnənə də olmalıdır ki, onları nəzarət eləsin. Birin check and balance eləsin ki, tacil hifz olsun. Yoxsa, əgər check and balance sistemi yoxdursa, orada biri güclənəcək, o birisi zəifləyəcək. Məsələn, görsən, rəis cumhur gəlir, o qədər güclənir ki, də qüvvə-i qəzaiyyənin falanı zahirdə var, amma batınında onun iradəsi şəkilləndirir onun qərarlarını. Gerçəkdə yəni. Dövlətin xədəmələrin hangi səviyyədək millət seçməlidir? Xədəmələr. Dövlət deməyək da, dövlət deyək. Müşəxəsdir da, o, yəni, bəziləri direkt seçilir. Millət vəkilləridir, nə bilim, şəhər şura üzvləridir. Bəziləri direkt millət tərəfindən seçilir. Bəzisi də o seçilənlər tərəfindən qanun yazılırlar və qanun əsasında o qanunun kriterlərinə uyğun insanlar görevlənir və onlar o birisi çalışanları seçir və ya istihdam edir, ora buyur. Nəhayətdə hamısı demokratik bir state'də hamısı millətin iradəsinə, insanların iradəsindən qaynaqlanmalıdır ki, demokratik bir toplum olsun. Dövlət olsun və ya Acaba millət, dövlətin müdürlərin, hakimiyyətin müdürlərin, burada mən dövlətə gəlib yazmışam, bu İran baxışı iləndir, ona görə odur. Acaba millət dövlətin müdürlərini də seçməlidirmi? Yoxsa onları parlament seçməli, yoxsa parlament üzvlərindən dövlət xədəməsi seçilməlidir? Məmulən bürokratları seçməzlər. Bürokrat artıq qarşınası məsələdir. Verilən bürokratlar qərar verməzlər. Bürokratlar qanun yəni əsasında çalışarlar, icra elərlər. Bürokratlar icrai səviyyəsində qərar vermə həqləri vardır. Amma qərarın özü necə oluşur, o yetki ona kim verir, onu məclis qanun şəklində ortaya çıxadar və onun icrasını verər bürokratlara və məmulən də bürokratları dünyada belədir. Bürokratlar direkt olaraq seçim mekanizmi ilə, yəni millətə müraciət edərək seçim mekanizmi ilə seçilməzlər. Çünki onda elə millətin, çünki seçim prosesi bahalı bir şeydir. Vaxt aparan, büdcə aparan məsələdir. Ona görə sən ekonomini qıfırlar, devlətin işləyişini yəni məhdudiyyət yaradar. Onda bir də müşkül ki, mən bu sualı ona görə müşkül gəlir. Məsələn, biz rəis cumhuru nümayəndələri mühakimə eləyə bilmirik. Əlbəttə. Məsuliyyətləri var.
nə bilim, rəis cümhur, dövlət. Amma bunlar çox iş görmürlər. Məsələn, bunların altında müdürlər çox istəyirlər. Yəni, büdcələr onların əlindədir, ixtilaslar onların əlindədir, hər şey onların əlindədir. Onların nə tür hesab-kitab olsun? Onların da yəni, onlar məsələn məclis çağırır, cəzavaf ver, gəlmir İran. Mən gəlməyəcəm, vəzir gəlməyəcəm. Əlbəttə o fərq edir ölkədən ölkəyə, mekanizm bazirəsi sistemləri, onların da özünə görə nəhadları var, sistemləri var, məhkəmə var, idarə məhkəmələr var. Əgər o vəzirlər də ki, gəlmir, sözə baxmır, yenə o məclisdə olan güc balansına baxaraq vəzir də hesabını, kitabını eləyir. Amma ancaq əgər təxəllüf olursa, cürmi mürtəkib olunursa, onların da yəni məhkəməyə, hər zaman məhkəməyə qapı açıqdır. Onları məhkəməyə vermək olar. Bu məsuliyyət qəziyyəsi nədir olur? Məsuliyyət qəziyyəsi odur ki, o millətin tərəfindən direkt seçilən görəvlilər rahat çalışa bilsinlər. Yəni, siyasi baskı və ya hər hansı bir baskıya məruz qalmadan rahat eləyə bilsinlər ki, işlərini görsünlər. Ona görə. Əlbəttə, o əgər bir cürmi mürtəkib olubsa, o müddət ki, biri nümayəndədir və ya vəzirdir, nədir? O müddətdə mühakiməsi fəqət biraz gecişir. Yəni, o müddətdə mühakimə olmur. Ümumi cürmləri, məsuliyyəti ümumi cürmlərdə onu qorumur. Siyasi məsələlərdə, siyasi cürmlərdə. Əlbəttə, ölkədən də ölkəyə fərq eləyir. Amma bir də millət vəkili bir adam öldürübsə, onun öncə, onun da prosesi var. Öncə onun məclisin iç qanunları var. Məclis necə idarə olar, millət vəkili necə görəvlərini yerinə yetirməlidir. Onun da prosesi var. Öncə onun məsuliyyətini, yenə o məclisdə öncə məsuliyyətini alınmalıdır əlindən, sonra məhkəməyə irca vermək olar. Bu vəkillər də o cürdür, yəni dadqüsləri vəkilləri də o cürdür. Yəni bir vəkil dadqüsləri deyək, bir adam öldürdü, bir iş gördü. Onu öncə dadqah intizami vəkələ var. Ora xəbər verilməlidir və onun, əlbəttə, İranda riayət eləmirlər çox. Öncə o, oradan qərar gəlməlidir, sonra. Məsələn, bir dənə başbakana ixtilasa müttəhəm olur demokratik ölkələrdə. Hələ məhkəməyə çəkənmirlər ona. Niyə? Çünki onun məsuliyyətini, partisi güclüdür, o məsuliyyətini ondan alamırlar. Ona görə. Yəni, məclisdə onun məsuliyyətini qaldıracaq yetərli oy olmur. Güney Azərbaycanda bir dövlət yoxdur indilikdə. Yəni, bizim dövlətimiz yoxdur. Nə zaman dövlət qurmaq olar? Ona zaman vermək olmaz. Şəraitdən və millətin çalışmasından, mübarizəsindən, iradəsindən və ciddiyyətindən asılıdır. Heç bir zaman vermək olmaz. Yəni, məsələn, bir şəraitdə, hansı şəraitdə, məsələn, qurmaq olar? Elə bir şərait, tərif olunmuş bir şərait yoxdur. Ancaq hansı şərtlər oluşsa haqqı var, onu demək olar. Yəni, əsli bunadır ki, hər toplum özünü idarə edir. Əgər o özünü idarə eləmə şərtləri aradan gedibsə, başqa biriləri onu resurslarına, maddi və mənəvi, yeraltı, yerüstü resurslarını idarə edirsə, hər hansı bir siyasət qurumu tərəfindən və normal şəkillərdə bu toplum öz iradəsini, müşarikətini gerçəkləşdirə bilmirsə, o zaman o millətin haqqı var ki, inqilab eləsin, mübarizə eləsin, imkanlardan, hər hansı imkan ki, imkanından istifadə eləsin və öz əslində o müqəddəratını təyin etsin deyə, o müqəddəratını təyin etsin. Onun meyarları var.
kriterləri var ki, bu kriterləri olan toplumların öz müqəddərat təyin etmə haqqı var. Amma əməldə necə onu təyin edəcək, o artıq o imkanlar məsələsidir. O millətin imkanları məsələsidir. İsveçdə deyirlər rettiqheter, möjligheter. Yəni, haqlar və imkanlar. Bir var, qanun deyir ki, sənin bu haqqın var bu şəraitdə, amma onu icra eləmək üçün imkanlar da olmalıdır. İndi Azərbaycan millətinin haqqı var. Haqq təyin sərnişdi var. Amma imkanları varmı, yoxmu? Ona baxmalıyıq. Əcəba vətən işğalda olursa, ya hakimiyyət millətin iradəsinə, mən dövlət yazmışam, amma hakimiyyət, dövlətin iradəsinə, hüququna, istəyinə və yox deyirsə, millətin dövlət, hakimiyyət burada məncə. Millətin hakimiyyət qurmaq haqqı var mı? Əgər, yəni, Güney Azərbaycan təsəvvür edirsən də? Hər yerdə ola bilər, bu hər yerdə. Güney Azərbaycanda özünün hakimiyyəti olması üçün öncə özünün dövləti olması lazımdır. Öncə bir dövlət qurulmalıdır ki, onun içindən hakimiyyəti də olsun. Amma öz yerində olmuş bir, yəni bir mövcud bir isteytidə, bəli, bir millətin hakimiyyət millətin haqlarını qəbz eləyib və öz inhisarında saxlayıbsa, millətin də haqqı var onu demokratik yollarından və ya hər vəsilə ilə o hakimiyyəti yendirib öz hakimiyyətini iade eləsin. Dövlət. İstərsiniz toparlayaq da, nəzəriniz nədir? 3-4 dənə sual qaldı. Bunları da soruşaq. Mən də baxırdım. 3-4 dənə sualdır. Fikir edirəm ki, 6-7 dəqiqə qurtarırıq, əgər xülasə desəz. Dövlət, məclis, ədliyyəni bir görürsünüz, yoxsa ayrı-ayrı görməlidir? Qüvvətlər ayrılığı elə ona görə yaranıb ki, diktatorluğun qabağını alada. Yəni, ona uzun müddətlər bu üç qüvvə bir-birindən ayrı deyildi. Məsələn, görürsünüz də o filmlərdə, seriallarda Sultan birini çağırır, deyir ki, məsələn, bu filan yerdə filan sözü deyil. Məhkəmə yox, filan yox. Sultan qılıcını çəkib öldürürdü. Orada yəni elə bir haqqı vardı. Nə qüvvə-i qəzaiyə vardı, nə mücriyə vardı. Heç birisi yoxdur. Mücriyə vardı, yəni şey yoxdur. Nəhayətdə toplumlar bu diktatorluğu aradan aparsın deyə ictimai fikir adamları düşünürlər, belə düşünürlər ki, demokrasiyasını sağlamaq üçün, millətin iradəsini sağlamaq üçün, mühafizət eləmək üçün yaxçı fikirlərdən biri budur ki, qüvvətlər ayrılığı olsun dövlətdə, isteytidə. Ona görə bu üç qüvvəni ayırdılar və sonra siyasi literaturda medianı da dördüncü rükn olaraq bilirsiniz də tanıdılar. Amma anayasalarda məmulən dördüncü rükn olaraq medianı gətirməzlər. Yəni dövlətlər, isteytilər elə bu üç rüknüdən yaranar. Düzdür, polisdir, ordudur, bunlar da isteytin bir parçasıdır. Bu üç rüknüdən hesablanmır, yəni əxəssi mənidə. Amma nəhayətdə o da yenə bir icrai qol sayılır da. Çünki təqlin eləmirlər, qəzavət eləmirlər. İcrai bir iş görürlər. Nəhayətdə yenə bu üç qol, qüvvətlər ayrılığı yerində. Amma nəhayətdə hamısı isteyti oluştururlar. Amma onun yanında ayrılıqları haracan olur? Yəni məsələn indi İranda gördük işləmədi əməldə. O üç qüvvə bir-biri ilə işləyə bilmədi. Və sonra məsləhət nizam gəldi, filan gəldi, bəhman gəldi. Hey ayrılırlar, yığılırlar müstəqil. Bu haracandır bunların ayrılıqları? Orada müşkil oradadır ki, İranda gücün qaynağı millət deyir ki, yəni o millətin iradəsi əsasında bir qanunlar yazılır, hər kəsin təklifi, haqq, hüququ hər qüvvənin bəllidir və onun əsasında işlərin görürlər. Amma İranda gücün qaynağı fəqih olduğu üçün, fəqih də gücünü Allahdan aldığı üçün, əslində o fəqih Allaha hesab kitab verir, millətə vermir ki,
Ona görə də məsələn o məşhur olmuşdu yadınızda olsa qanuni mətbuat, layihə, Doğuluy belə bir şey vardı yadınızda xatirəmi zamanı. Onda Kərrubi rəisi məclisidir o. Hökmü hökuməti ilə. Hökmü hökuməti hardan gəlir? Allahdan aldığı gücdür. Millətin iradəsinin dışında bir şeydir. Ona görə qüvvətlər ayrılığı orada bozulur. Məsələn, ordunun başını, yəni fərmandeh ərteşi kim seçir? Xamenei seçir. Sədav Simanın başındakını Xamenei seçir. Bütün o bunyatlar Xameneinin kontrolundadır. Bütün, nə bilim, çox şeylər Xameneinin kontrolunda. Bir sıra maddi qaynaqlar direkt olaraq imam malıdır. Anayasada da yazılır. Cəngəllərdir, nə bilim, bayır yerlərdir filandır. Bunlar hamısı vəli fəqindir. Vəli fəqih də onu Allah verir bu gücü ona. Ona görə qüvvətlər ayrılığı, yəni yazıda var, yəni görünüşdə var, forumda var, amma mahiyyət olaraq içi boşdur. Ona görə əməldə də görürük ki, işləyə bilmədilər bunlar. Yəni əməldə ona görədir ki, həmişə axı Xamenei də öz gücünü emal eləməsi üçün öz sistemini qurur. Məsələn, bir bakan var. Bakan gəlir, müdir qulları ustanlarda qoyur. Ondan sonra onun yanında da həmişə bir Xameneinin nümayəndəsi var. Ki, onların hamısının üstündə vilayət vəli fəqihin görünüşdə qanun əsasında icraya girmir. Amma əməldə o iradəsini göstərir. Tamam. Teşekkürler. Ben 3 tane sual soracağım. Biraz suallar uzundu ama cevaplar fikirləmirəm çok uzun olsun. Sizce neden sürgünde olan Güney Azerbaycanlılar ya Türkler İran'da ya İran'ın içinde bugünkü İran deyilen yerde olan Türkler ya təşkilatlar ya insanlar sürgünde milli bir hakimiyyət, geçici bir hakimiyyət, İranda dövlət deyirlər, mən də burada dövlət yazmışam. Amma hakimiyyətdən söz gedir. Necəsən bir ya hakimiyyət, millət özünə dövlət, nədən bir dövlət qura bilmirlər sürgündə? Sürgündə dövlət, ona da yenə müsaməhətən biz deyirik. Sürgündə qurulan hər hansı bir parlament adı olsun, nə bilim, kongre adı verilsin, dövlət adı verilsin. Əslində bunlar müsaməhətən bu adlar verilir. Yoxsa o hüquqi anlamda, gerçək anlamda sürgündə bir dövləti, hakimiyyəti qurmaq qeyri-mümkündür. Yəni, mənisi yoxdur. Çünki hakimiyyət dövlətin bir parçasıdır. O cür deyir, yəni isteytin bir parçasıdır. İsteyt də onda yaranır ki, bəlli bir coğrafiyada, bəlli insanların orada demokratik kurallar əsasında onların iradəsi Amma tarixdə çox görünübdür ki, əslində mahiyyəti nə? Bilirsiniz də, hüquqda bir dənə çox bir gələnək var. Hər şeyin mahiyyətini bəlli elərlər. Məsələn, anlaşma. Alış-verişin mahiyyəti nədir deyir? Hüquqda deyirlər ki, alış-veriş əslində bir anlaşmadır. Alım-satım. Anlaşma nədir? İki iradənin toqquşması. İki iradə bir-birinə toqquşanda bir anlaşma yaranır. İndi dövlətin mahiyyətini də dedik ki, millətin iradəsinin nə şəkillənir. Xaricdə deyək, bir parlament quruldu. Bir sıra partiya üzvləri, milli faallar filanlar. Bunun mahiyyəti nəhayətdə nə mənədir? Bir dənə NGO-dur. Asosiyasyondur. Bu dövlət deyil. Amma siyasi metod olaraq onun psikolojik təsirini millətin üstündə mübarizəni etkiləmək üçün o adlar verilir ki, mübarizə geçsin qabağa. Yoxsa hüquqi olaraq dövlət deyil. Onun bir məşruiyyəti yoxdur. Nədən insanlar və təşkilatlar, Güney Azərbaycanlılar hətta əvvəl, bir yerə toplanıb belə bir sistem yaradanmırlar? Niyə? Təcrübəsizlik, resurs qıtlığı, həm insanın, həm maddi. Beynəlmiləli və bölgəsəl himayətin olmaması və ya çox zəif olması, millətimizin yetərincə və hərəkətimizin siyasiləşməməsi
profesional siyasətçi kadrımızın çox az olması. Bunlar hamısı əl-ələ verilib bu cür qurumların ortaya çıxmasını əngəlləyir. Acaba rəqabətlərin təsiri varmı? İran dövlətinin təsiri varmı? İran dövlətinin maddi qaynaqlarının təsiri varmı ki, bu insanlar, bu partilər bir yerə yığışıb belə bir gücü %100 təsiri vardır. Baxın, parti dediyin nədir? Partinin aseti nədir? Partinin, yəni şirkətlərin aseti nə olar? Biri pul qoyar ora, biri biliyini qoyar ora, biri başqa imkanlar ola bir şirkət. Partilərin də asetləri əslində ilk öncə o insanlardan oluşur və fəallardan oluşur. Maddi qaynağı da yenə o insanlardan olmalıdır da. Çünki partiyalar intifai bir qurumlar deyirlər ki, qeyri-intifai qurumlar. Partiyanın hədəfi pul qazanmaq deyil. Partiyanın hədəfi ümumi, yəni umumun mənfəətlərini təmin eləməkdir. Ancaq burada bir rabitə, ikili rabitə var. Partiya ilə millət arasında. Partiyanın əslində partiyanın maliyyələşdirməsi, maddi və insani qaynağını təmin eləmə Güney Azərbaycan millətinin, Güney Azərbaycan insanlarının borcudur. Təklifidir. Amma burada bu yük bir sıra insanların boynuna düşür. Sonra o insanlar qaynaqlanmadan, təmin olunmadan bir görəvi üstlənirlər ki, o görəvi üstləndiyi üçün də daimən bunlardan təklif istəyirlər. Amma təklif istəyənin özünün heç bir qatkısı yoxdur. Diqqət eləyirsiniz, burada bir, necə deyərlər, bir əyri dəngə var. Burada, yəni partiyaların zəif olması yalnız bu partiya idarə eləyənlərin zəifi deyil, millətin də zəifidir. Yalnız bu partiya idarə eləyənlərin günahı deyil, millətin də günahıdır. Əslində, millət öz yükünü bunları çiyninə atıb. Bir anlaşmadır da, mən sizə bir şey satıram, siz də onun pulunu verməz, ya əksinə. Amma siz deyirsiniz, yox, onu vermənə də mən vermirəm. Heç onun pulu elə bitər, o anlaşma olmadı ki. İndi bu partiyalardan, Güney Azərbaycan partiyalarının birisi çox intiqad və təxrib, hücum, belə şeylərə məruz qalırlar həmişə. Amma o intiqad eləyənlər, yəni bir təklif istəyirlər də əslində. Tamam. Təklifin qabağında, yəni onun bir haqqı da olmalıdır da. Yəni bir şey verməlisən, məsələn, millət vəkilindən biri hesab kitab istəyir. Millət vəkilinə o insanlar görəv verib. Millət vəkilinin maaşını o insanların vergisindən və ya o millətin resursundan istifadə edir də. Sonra ondan da o görəvi üçün verdiyi o güc həddində ondan təklif istəyir. Nizarət eləmək istəyir. Verdiyi o əmanəti doğru düzgün istifadə eləməsə, onu sual altına aparma haqqı var. Amma bizlər ki, yəni bu partiyalar ki, qurulubdur, bu partiyalara kim nə güc verib ki? Ancaq partiyanın içində olan adamlar deyir, mən bəxtimi qoyuram, belə pul qoymuşam, sən partiyanın başqanısan, falan sorumlusan, bu imkanlar sənin əlində deyil, sən bundan nə iş görübsən? Onlar hesab kitab eləyə bilərlər. Amma bizdə yəni bu dəngə yerinə oturmayıbdır. Məsələn, o da ondan qaynaqlanır ki, bizim dövlətimiz yox, partiyalar öz territoriyasında, ümumiyyətdə açıqca fəaliyyət eləyənmirlər. İndi sorumunun o birisi bölümü. Orada mən sormuştum ki, acaba İranın dövlətinin, qurumlarının, ona bağlı sirvətli olanların təsiri varmı Azərbaycanlıların bir yerə yığışmamağında? %100 təsiri var. Biri budur ki, İran izin vermir orada partiyalar yaransın. 2. Yaranan partiyalar, əgər biri İran rejiminin mənfəətlərini təhlükəyə salırsa, onlar anında, yəni bir sıraların qorxusundan qoymur ona qatılsın ki, görürük də, açıqcasına biri
partiyaların üzvü ola bilmir ki. Yəni, məsələn, xaric partiyaların xaric qolu məcburdur xaricdə olan Azərbaycanlılardan təmin eləsin nüri insanısın, maddəsin falan. Xaricdə olan Azərbaycanlılarda %90-dan fazlası get-gəl eləyirlər içəriyə. Əslən, onlar istəmirlər ki, bu ərsələrdə görünsünlər. O zaman, yəni, əslində Azərbaycanda bu mübarizə aparan insanlar çox məhduddular. Yəni, burada görəv nədir? Görəv budur ki, dövlət qursun. Ağır bir iş. Bu yandan da bu dövlət qurmaq üçün millət, demirik bəyə, dövlətin məşruiyyəti millətdəndir da. İradəsi, millətin iradəsindən. Millət bu iradəsini, yəni bu iradəsini göstərmək üçün biz zəhmət çəkməlidir da. Bu, bizi belə müftə bir şey deyil. İnqilablar bahalı bir şeydir. Hobidə deyil bu işlər. Ona görə bu milli fəaliyyətlərə girənlər feilən indi bu indiki vəziyyətdə bir tərəfli fədakarlıqdan Sualı bir ayrı soruşum. Aya İran dövləti labilçilik edir Güney Azərbaycan partilərinin içindəki bir yerə toplanmasınlar? Belə bir imkan var. Yəni, gəlmirəm əmələ Əlbəttə ki, İran dövləti çalışır partiyaların içinə öz istədiyi adamları soxsun müxtəlif metodlarına. Partiyaların əleyhinə Azərbaycan toplumunun içində mənfi görüntülər, parti məsulları, parti üzvlərini pis görsətsin, etibardan salsın və çətinlik yaratsın ona, ərz eləyim. Bəzi qavramlar tolid eləyərək müxtəlif yollarla. Məsələn, bizim hüviyyət istəyənlərlə müşkilimiz yoxdur, amma bizim məsələmiz təcrid tələblərlə. Xaricinişin, fərari. Yəni, bunu o qədər yerinə salır ki, milli faallar da bəzən deyirlər, xaricdə oturanlar bu məsələyə şey eləməsinlər. Bilirsiniz nə deyir? Yəni, bu cür İran dövləti müxtəlif metodlarından əlbəttə ki, müdaxilə eləyir, dövlətlərə fişar gətirir, siyasi sığınmacılar gəldi onları orada saxlamayın. Yəni, mənim müxaliflərimə sən torpağında yer vermə. Orada rahatçılıq yaratma ona. İran dövləti əlbəttə ki, işin bir parçasıdır İran dövlətidir. Doğru. Son sualım. Əcəba sürgündə yaşayan millətlər arasında düşüncə, anlayış və iradə qıtlığı var mıdır? Hələ də bu insanlar və millətlər səğirdirlər mi? Xaricdə yaşayan millət yoxdur. Millət öz torpağında olar. Yəni, xaricdə yaşayan millət mən təsəvvür eləyəmirəm. Xaricdə bir millətin ancaq diasporası olar. Diaspora da nədir? Yəni, o əsas o deyərlər ki, göbəyinin deyərlər o yapışdan şey olur. Bağı qırılıbdır, qalıb xaricdə. O mənəvi rabitəsini saxlamağa çalışır. Xaricdə ancaq diaspora, millət yoxdur. İstər aktiv siyasiləri olsun, amma millətlərin aktivləri, düşünürləri xaricdədir çox. Düşünürləri boşalır da. Diqqət eləmişəm. Yəni, hamısı, hər kəs öz imkanları dairəsində çalışır. Yəni, xaricdə olan diasporaları indi, bizim diaspora, nə bilim, ərəblərin diasporası, bəluşların, farsların, hər kəsin vardır. İndi güclü, gücsüzü var. Aralarında ixtilaflar olanlar var, olmayanları var. Bu da bir bədii məsələ. Sorum çox bu tərəfədir ki, burada düşüncə, anlayış və iradə qıtlığı varmı? Adamları demirəm şeylər, amma bu iradə, düşüncə. Əlbəttə, hər şeydə bir şey var, yəni bir çatışmamazlıq var. Amma küllən deyək ki, bu iradə qıtlılığından dolayı fəaliyyətlər istədiyimiz nəticəyə yetişmir. Yalnız iradə qıtlılığına bağlamağımız doğru deyil. İradə də maddi imkanlardan, maddi yəni pul mənasında yox, faktlərdən, iradənin mahiyyəti nədir? İradə də bu faktlardan oluşur da, imkanlardan oluşur. O faktlar nə qədər zəif olduğunda, iradə də zəif olur. Nisbidir də.
Teşekkür edirəm. Mənim Sağ olun. sorularım burada qutardı. Sizdə çox yordum. Bu 5 gün, 5 gün oldu. 5 gündə çox demək olar bir gündə gəlsəydiniz ki, kamil bəlli olardı. Amma buradan siz 3 parti ki, buradan gəlib, onların içində ən başda gəlirsiniz, üstə gəlirsiniz. Çünki tamamında hamısında milli ərdəmli aldınız. Bu gün də məndən milli ərdəmli aldınız. Ərz edirəm. Burada mən yazıram. Çünki yazmasam yardımdan çıxar. Onun için. Siz Salih bəy Kamillərin cənabları, dostlar, geçən 6 gün içində bütün tətil oldu, qalanın gəldilər və bizim sorularımızı mən burada baxıram, %35'ine cevap verdilər. %65'i qaldı. Və buradan üst-üstə 20 saat hududunda da danışmışım. Yəni üst-üstə. Amma buradan bu üzrə bir 30 saatlıq özünüzün işiniz olacaq. Xahiş edəcəm ki, sorularımızı cevaplayasınız. İndi kətbi başlarsanız, şəfahi şey olsa mən daha rahatam, şəfahi ya video. Bu mənə çox rahatdır ki, şey eləyəm, qoyaq online olsun, yayılsın. Amma kətbi də olsa mən oxuyacağım, məcburən qoyacağım ora öz səsimlə. O sizin səsinizlə olsa daha yaxşı olur. Bunu sizdən xahiş edəcəm. Oldu, xahiş edirəm. İmkan dairəsində əlbəttə. Təşəkkür edirəm. O birisi tərəfdən isə çox sağ olun, var olun. Sağ olun. Gəldiniz, şirkət elədiniz, sorularımıza cavab verdiniz. Uzun-uzun oturduq, danışdıq. Var olun, sağ olun. Nə yaxşı ki, varsınız. Sağ olun. Düşüncələri ortaya qoydunuz. Mən bilmirəm nə qədər adam baxdı, baxmadı. Əslən önəm daşımır mənə. Mənə önəm daşıyan budur ki, bunların içindən 5-6 nəfər də qulaq assa, bu düşüncələr bir-biri ilə çaqqışsa, təsadüm eləsə, ortadan fikir çıxacaq. Mənlə şəxsən burada danışanda mən sizə %99 eşitdim. Yəni, diqqətlə eşitdim. Ləzzət apardım, öyrəndim. Çalışdım ki, hər yerdə özümə sual olursa, ya öz yerlərə sual ola bilirsə, onları sordum. Amma ola bilər ki, bir çox yerlər boş qalmış olsun. Bunlar da gələcəkdə insanlar inşallah əlinə verərlər, götürürlər. Çox sağ olun, var olun, təşəkkür edirəm. Əgər bir söz varsa son olaraq buyurun, yoxsa sizi mən sizdən təşəkkür edirəm, başarılar arzu edirəm işlərinizdə və eyni halda bizi indi və ya sonra eşidən hər tək insanlara. Sağ olun. Sağ olun. Təşəkkür edirəm. Gecəz xeyrə qalsın. Buyurun, istirahət edin. Var olun, sağ olun. Əziz və hörmətli dostlar, beləliklə 4-cü parti ilə də danışdıq və qutardıq. Sabah tətil gəlməyəcək. Bir gündən Eldar Qaradağlı cənabları ilə Güney Azərbaycan Qurtuluş Partisi lideri ilə söhbətimizə başlayacaq, davam eləyəcək. Yenə də eyni sualları başdan başlayacaq, gələcək. Müxtəlif düşüncələrin fərqi görəcək. Və umaram ki, elə o zamanlarda eyni zamanda dostlarımızın da düşüncələrini alaq və yəni qalan soruların cavablarını alaq, eyni zamanda onları da müntəşkil edək. Sizlərə də çox təşəkkür edirəm, var olayasınız. İndi bu günlərə gəldiniz, qulaq asdınız, salamlarınızı, saygılarınızı, ədəbinizi qəbul eləyin ki, saygımız vardı. Sizin də salamları, saygılarınızı gördük, sorularınızı gördük, cavab almağa çalışırıq və gələcəkdə də bunlara cavab verəcəyik. Sizin hamıza yaxşı günlər, gözəl günlər arzulayıram. Gecəz xeyrə qalsın. Görüşmək üzrə. Hələlik.